Baxın. Bu işıqlar, bax bu işıqlar, bu kameralar, bu möcüzə adlandırılan qutu düz 64 il bundan qabaq yarandı. 64 il bundan qabaq Azərbaycan televiziyası yarandı. Hansı ki, heç bəlkə də insanlar yatsalar yuxularına girməzdi ki, o nədir, sehirli qutu adlandırdılar, nə bilim, mavi ekran adlandırdılar, başqa-başqa adlarla ekranlarımıza, evlərimizə gəldi. Və bugün şükürlər olsun ki, 64 ildir ki, bu televiziya fəaliyyət göstərir, Azərbaycan televiziyası. Mən bütün televiziyada çalışan, başda Azərbaycan televiziyasında və daha sonra ictimai televiziyada, sonra mədəniyyət kanalında, sonra İdman Azərbaycan, bir-bir belə söyləyim, ARB televiziyasında, Lider televiziyasında və daha sonra Space televiziyasında, Xəzər televiziyasında çalışan, bütün televiziyalarımızda çalışan əməkdaşlarımızı, həmkarlarımızı, televiziyada həqiqətən zəhməti keçən insanların hər birini təbrik edirəm. Televiziyaya bir məbəd kimi baxan, televiziyanı həqiqətən də sevən, televiziyaya başqa maraqlar üçün yox, sırf televiziya üçün, sadəcə olaraq bu eşqlə, bu sevgiylə yanaraq gəldikləri üçün əsl peşəkar insanların hər birinə söyləmək istəyirəm ki, bayramınız mübarək olsun, televiziya gününüz mübarək olsun. Təbrik eləyirəm hər biriniz. O cümlədən bizim ATV kanalının rəhbərliyindən tutmuş ən adi işçilərinə qədər bu televiziyada zəhməti keçən, əziyyəti keçən hər kəsi təbrik edirəm. Bayramımız mübarək olsun. Və hər biriniz xoş gəldiniz söylüyürəm və bizim bugün çox yaxşı bir abuhavada başlayırıq. Həcə onu söyləyim ki, yeri gəlmişkən xoş gəlmişsiniz hamınız. Qafqaz Müsəlmanları İdarəsinin səlahiyyətli nümayəndəsi Çərşəhər Cümə Məscidinin Axundu və İcmanın sədri İlahiyyat Elmləri doktoru Profesor Hacı Surxay Məmmədli. Xoş gəldiniz. Respublikamızın xalq artisti, dəyərli sənətkarımız, Gəncə Dövlət Dram Teatrının aktrisası Pərvanə Qurbanova. Xoş gəldiniz. Opera ifaçımız, bizim gənc sənətkarımız Ülvi Qılınç, xoş gəldiniz Ülvi. Azərbaycan Respublikasının Vəkillər Kollegiyasının üzvü Vəkil Əkbər Yusifoğlu, xoş gəldiniz. Logos Psixoloji və İnkişaf Mərkəzinin Nəzarət Təftiş Şöbəsinin Psixologiya Bölməsinin rəhbəri Aygül Məlikova, xoş gəldiniz. Üç yaşlı qız, o, qeyri-adi qüvvələrlə yazışlığını deyir. Yeni yetmənin halı doğmalarını şoka salıb. Biz bugün nələr görəcəyik? Az sonra. Yazgül və Raqif, Raqifin atası və qardaşı studiyaya gəldilər. Ancaq Yazgül gələcək qaynanasını gözləyir. Anaların görüşü nə ilə bitəcək? Nübar və rəqimə razılığa gələcəkmi? Az sonra. Uzun sürən ağır əməliyyat. 53 yaşlı Rafiq həyəcan içindədir. Bugün o, əməliyyat masasında olacaq. Hər şey sizin gözləriniz önündə baş verəcək. Cərrah oftalmoloq Tural Qəlbinurun daha bir hesabatı. Birazdan. Nə söyləmək istəyirəm? Demək, nədənsə biz bu kimi fikirlərə çox maraqlıyıq. Elə, Faiq bəy, ekran qarşısında oturan tamaşaçılar da, hamımız da. Qeyri-adi qüvvələr, gözə görünməz qüvvələr, fərqli bir dünyanın, bilmirəm, sakinləri mi deyək, kimləri adlandıraq onu mən bilmirəm, amma hər halda sakinləri deyək də, fərqli bir dünyanın sakinləri. Bu kimi şeylər insanları hər zaman marağında və diqqətində olur. Məsələn, dünən biz burada rentgen insanı təqdim etdik və həqiqətən də çox şeyləri bu adam söylədi bizə. Mənlə də bağlı, məsələn, mən 12 barmaq barsağla bağlı müalicə almışam, durdum qarşısına, dedi ki, müalicədən sonraki görüntü kimi görürəm. Yəni, adam bu görücülük deyil, bu sadəcə olaraq Allah-u Teala ona elə bir bəsirət gözünü açıb, bilmirəm, nəsə var da bu insanda, fərqlidir. Yəni, ən azı psixologumuz da təsdiqləyir ki, bəli, məhz deyək ki, Nübar xanım, daha doğrusu Naibə xanım da elə şeyləri söylədi ki, o efirdə deyilməsini istəmədi Naibə xanım. İstəmədi ki, o şeylər efirdə səslənsin, çünki şəxsinə aid məlumatdır və dedi, hansılar lazım bilirəmsə deyim, onları deyin. Amma bunları demək olmaz efirdə. Və biz özümüz hamımız şokdaydıq, həqiqətən də. Ardındansa bizim studiyamıza 13 yaşlı bir qız gəldi. O qız ki,
bütün MRT-lərdən, kompüter tomoqrafiyasından, psixoterapevt nəzarətindən, bütün mərkəzlərdən, hamısından keçib. Yəni, tam sağlamlıq kağızı var. Adamın beynində nə ocaqları, nə hansısa bir şeylər var. Amma fərqli bir dünyanın, bilmirəm, sakinləri ilə, qeyri-adi qüvvələrlə və bu qüvvələr var hər halda. Yəni, bunlar olmamış deyil. Bu, biz bunu hamımız bilirik ki, yəni... Hacı, nə dərəcədə doğrudur belə şeylər? Yəni, onlarla danışdığını, hətta ərəbcə danışdığını. Ha. Yəni, ərəbi bilməyən bir qız, onlarla məhz bu dildə ünsiyyət saxladığını... Valideyni söylüyor ki, belə bir şeylər baş verir. Və o qız birazdan studiyamızda olacaq. Biz burada, bəli, bəli, o qız gələcək studiyamıza, həcəm. Studiyamıza gələcək və biz burada ətraflı bunu müzakirə eləyəcəyik. Ümumiyyətlə, aranızda bax, bu kimi şeylərə sizin inananlar var mı? Yəni, mən bunu inanıb inanmamaq baxımından demirəm. Ha? Ümumiyyətlə, mənə maraqlıdır. Siz nə düşünürsünüz? Bax, bir insanlar, tamaşaçılar, bizim cəmiyyətimizin üzvləri, vətəndaşlar. Necə baxırsınız belə şeylərə? Allahdan aşağı birinci inandığım adam sənsən. Yox, mənim baxımımdan demirəm. Bax, siz özünüz, bax, burada analar əyləşib, insanlar əyləşib. Sağ olun, müəllim. İndi də elə gətirib ki, bizi kimi kasıblar, dərd olanlar hər şeyə inanırıq. Əksi, onu demirəm, mən sənə hara gedir, deyirsən. Mən deyir, nədən danışıram, sən hara gedirsən. Sağ olun, müəllim, elə bu siz deyənə də mən inanırım. İnanırsınız, Sadəgül, inanırsınız mı siz? Mənə elə gəlir ki, o psixoloji durumda nəsə problemlər yaranır, onun gözünə elə görsənir. Bu gözə görsənmə deyil sadəcə olaraq. Bu danışır, söhbət eləyir. Yəni, siz inanırsınız mı Müsalə? Ümumiyyətlə, mənə maraqlıdır. Nə bilim, ola bilər də. Ola bilər. İnanırsınız. Nə kimi qəbul edirsiniz? Vergi kimi qəbul edirsiniz? Mən deyirəm, bəlkə ona vergi Allahdan gəlir. Aydındır. Əvvəla salam. Bu barədə deyilənlər qeybi əlamətlərdir. Məzur istəyirəm, bismillahirrahmanirrahim. Quranın Təkvir surəsinin 24-cü ayəsində bilinir. Həcimiz yaxşı bilər. Bismillahirrahmanirrahim. Və mə huvə aləl qaybi bitcanin. Allah istədiyi bəndəsinə qeybi agah eləyər. Yəni, qeybi göstərə bilər. Yəni, sizin içinizdə buna inananlar varmızdır. Bəli, bəli. Aydındır, aydındır. Birazdan o qız studiyamızda olacaq. Və mənə maraqlıdır. Mən istəyərdim onun anası da danışsın ondan bahəm. Amma Ülvi o şeylərin daha çoxunu bilir deyə, yəni ailə ilə bağlı olan şeylərin çoxunu bilir deyə istəyərdim ki, Ülvini də ona görə biz dəvət elədik ki, burada nədənsə belə qeyri-adi... Çox maraqlı bir mövzudur və mən elə hesab eləyirəm ki, əvvəllə hamımızın cüməniz mübarək olsun. Amin. Yəni, Zaur bəy, siz müxtəlif mövzulara toxunursunuz, xəstələr gəlir bura, psixoloji problemlər gəlir bura və bu məsələ çox ciddidir və aktual mövzudur və mən elə hesab eləyirəm ki, bugün əgər bu şəffaf şəkildə gəlib və biz də təbii ki, danışacaq, suallarımız olacaq və bəlkə də pərdə arxasında bir-iki kəlmə də oyunla danışıq olacaq və nəticəni biz verəcəyik. Artıq nəticə bəllidir. Nəticə bəllidir. Bilirsiniz, bəzən bu insanlar çox vaxt susmaq məcburiyyətində qalırlar. Niyə? Çünki belə insanlar, bax, bu qızın öz görüntüləridir. Məktəbdə, evdə. Ümumiyyətlə, yəni ki, o şeylər nə zaman baş verirsə o qızına. Bəzən bu halda insanlar susurlar. Yəni, bütün testlərdən keçən, bildiyimiz ən keyfiyyətli yerlərdə, tibb mərkəzlərində, məhz bax, belə bir testlərdən keçən, yəni tibbi müayinələrdən keçən və tam sağlamlıq kağızı əlində olan bir qızcığaz, məhz belə danışdığı halda, bəzən belə adamlar ona görə susurlar ki, onlara dələ adı qoyurlar, başına hava gəlib deyirlər, qəbul etmirlər nələrisə. Mən bilmirəm, nəyi qəbul etmək lazımdır, mən də bilmirəm. Bəzən gülürlər ona ki, başı havalanıb, gedib özündən. Bizim burada neçə belə insanlar olub. Məhz belə yox, amma biraz fərqli. Bu isə mən gördüyüm, daha fərqlidir. Qızın heç bir, deyək ki, aqresiyası, əsəbi, kiməsə qarşı hansısa bir belə deyək də, yadınızda da burada bir dəfə bir qadın gəlmişdi ki, hansı ki əsəbləşirdi hamıya, hansı ki qadın başqa bir, olurdu başqa adam, sonra çönürdü, olurdu başqa adam. Yəni, o əsəbi var. Burada əsəbi yoxdur, burada sakitdir. Sadəcə olaraq, oturur dərsdə oturduğu yerdə görürsünüz ki, həmin şey baş verir. Evdə, yatdığı yerdə və yaxud da, və başlayır onlar dediyi, belə deyək də, varlıqlarla başqa dildə, məsələn, onların dildə danışmağa. Qeyri qüvvələr və yaxud da cəmiyyətdə mesaj, söhbət və xanımın nəyə çatdırmağın missiyasının
açıqlaması birinci suallarımız olacaq. Məsələn, o xanım nəyə çatmaq? Seçmək məsələsi belədir ki, mən bunu belə qəbul edirəm. Məsələn, bəzən soruşurlar ki, filankəsi, filankəslə niyə ailə qurdun? Qismətim idi də, yazım idi, çıxdı qabağıma. Yəni ki, bunu mən belə qəbul edirəm şəxsən. Məsələn, filankəslə niyə bərabərsən, niyə sevirsən? Ha, qardaş, mən onu necə izah edeyim ki, necə sevirəm? Yox, yəni insandır da, çıxdı qabağıma. Bu qüvvələrin, bu qız seçməsi və bunların söhbəti və Azərbaycan cəmiyyətinə nəyə mesaj vermək, nəyə çatdırmağın xahişi var da, yəni orada. Əkbər müəllim, insanda iki varlıq var, vücud olaraq iki varlıq, yəni cismani varlıq var və bir də ruhani varlıq var. Yəni bu günləri bizim bu aləm maddə aləmdir. Yemək, içmək, yatmaq və gördüyümüz bu vizual aləm bu maddədir, cisimdir. Amma ruhu, çox təəssüflər olsun ki, biz ruh aləmindən, qeyb aləmindən çox az bilgimiz var. Mən bir şey demək istəyirəm, biz bundan, siz bunu daha ətraflı danışacaqsınız. Danışacaq inşallah. Kifayət qədər də. Bəli. Mən bir şey demək istəyirəm, əgər o ruh aləmi dediyimiz aləmlərdə yoxsa onda nəyə görə deyirlər ki, insanların ruhsal problemi var, ruhi problemi var bu adamın. Desinlər ki, elə məsələn, gözündə, saçında problem var da, ruhi problem niyə deyirlər ki? Əgər o ruh aləmi yoxsa, deyil mi? Ruh aləmi var, yəni mücərrəddir, bunun haqqında da danışacaq. Amma zamanında Peyğəmbərin dövründə, cəhalət bir dövrdə, dönəmdə qısa deyirəm. Peyğəmbərin Hira dağında ona o iqra əmri gəlmək, oxu əmrini gəlmək və bu insanlarda bir hiddət yaratdı ki, bu dəli olub. Hətta Məcnun ona dedilər, sən dəli olmuşsan. Peyğəmbər buyurdu, xeyr, mən dəli deyiləm, hər şey yerində, ağlım, başım, zəkam yerində. İlahi transfer, ilahi bilginin ötürülməsi bir insana o heç də dəlli əlaməti deyil. Tamamilə doğru. Əgər bu ilahi bilginin ötürülməsidirsə. Bəli, bizim studiyamıza çox insanlar müraciət edib. Bir var qeyri-adi bacarıqlar, qeyri-adi istedadlar. Bir də var ki, travma sonrası yaranan hər hansı bir hadisə. Məsələn, yol qəzasından və yaxud da yıxılıb başının hər hansı bir tərəfə vurmağından ki, savant sindromu deyə bir sindrom var və dünyada cəmi 164 insanda görülüb bu. Tamamilə normaldılar və qəzadan sonra onların həyatı tamamilə dəyişir. Amma məsələn, qəza da keçirməyib qız. Biz kitabı 3 günü oxuyuruqsa, onlar 1 saniyə. Yox, qız qəza da keçirtməyib axı. Yəni, iş orasında ki, bu qız qəza da keçirtməyib. Travması da olmuyor. Və bir də siz deyirsiniz ki, ərəb dilində danışır. Biz bilmirik, həqiqətən mi ərəb dilində danışır? Yox, mən danışacam, biləcəm. Yəni, mən ərəbi bildiyimə görə çox üzrəm. Təbii, burada müzakirələr olacaq. O deyir ki, ancaq ona gələn o, belə deyir ki, səslərlə yenə də danışacaq o barədə. Yenə də o barədə biz danışacaq. Biz danışacağıq, birazdan bu haqda ətraflı, amma gördüyünüz, bax, bu qızcığazdan söhbət gedir. Video görüntülər gedir ekranlarımızda. Və mən inanıram ki, biz ətraflı bu barədə birazdan söhbət eləyəcəyik və adam da studiyamıza gələcək. Amma bugün onu söyləmək istəyirəm ki, bizə bax, bir çox belə insanlar müraciət etdilər. Məhz fizioloji problemləri olan insanlar. Bu isə reallıqdır. Hər birinizə söyləmək istəyirəm. Bir daha müraciətlərinizi edin. Çox insanlar bizə müraciət edib, hamısını qeydiyyatdan keçirdirik və onları biz Prime Hospitalla bərabər böyük bir əməliyyat gözləyir. Elə böyük bir əməliyyat ki, burada 10 nəfərdən söhbət gedir. Hansı ki, o insanlar sosiallaşa bilmirlər, cəmiyyətə adaptasiya ola bilmirlər. Bu gözəlləşmə deyil. Bu, hədsiz dərəcədə onun orqanizminə, bədəninə, psixologiyasına təsir eləyən deformasiyalardan söhbət gedir. Bax, bu insanlara bizim dəstəyimiz olacaq. Bunu da söyləyeyim. Və eyni zamanda fiziki əngəlli insanların evlənmək məsələsini. Onu da söyləyeyim ki, burada hədsiz dərəcədə bəzən olur ki, fiziki əngəlli adamlar olur. Düzdür. Hər bir valideyn istəyər ki, onun övladı evlənsin. Amma bəzən görürsən ki, bu adam elə bir məhdudiyyətlər var ki, o adam yalnız kiminsə himayəsində qalmalıdır. Qəlbinə dəyməsin heç kimin. Amma mən çox istəməzdim ki, o dərinlikdə, o ağırlıqda, bilirsiniz, biz insanları xoşbəxt eləməyə çalışırız, onu Allah eləyər. Amma biz istəmirik ki, kimsə bədbaxt eləyək. Gətirək kiminsə balasını burada bədbaxt eləyək. Biz istəyirik ki, onlar xoşbəxt olsun. O cümlədən də məhz bu ailə. Studiyamızdadılar, alqışlayırıq onları ürəkdən. Yazgül və Raqif, Raqifin atası və qardaşı studiyaya gəldilər. Ancaq Yazgül gələcək qaynanasını gözləyir. Anaların görüşü nə ilə bitəcək? Nübar və Rəqimə razılığa gələcəkmi? Az sonra. O, 1963-cü ildə tibb institutunu bitirdi. 18 il sonra naməlum səbəblərdən vətəni tərk etdi. Taleyi qürbətdə də gətirmədi. Əczacı 82 yaşına qədər subay qaldı. Ömrünün son illərini Rusiyada qocalar evində yaşadı. Doğmaları niyə ondan üz döndərdi? Son nəfəsini vətəndə vermək istəyən sahibsiz azərbaycanlı kimdir? Birazdan.
1963-cü ildə bu adam tibb universitetini bitirir. 1963-cü ildə. Və Azərbaycanda müəyyən bir müddət çalışır. Çox ziyalı bir ailədə dünyaya gəlir. Sonra bu insan 1981-ci ilə qədər Bakıda, Azərbaycanda qalır. 81-ci ildə isə Azərbaycanı tərk etmək məcburiyyətində qalır. Üz tutur Rusiyaya. 81-ci ildən ta bu günə qədər Rusiyanın o yeri qalmır ki, yaşamasın. Və son olaraq Novosibirskdə. Bu azərbaycanlı kimdir? İndi kimsəsizlikdən və orada olan kimsəsizlikdən geri dönmək istəyir. Buradakı qohum-əqrabalarını bilsəniz, mən doğrudan da bəzən çox təəssüf hiss keçirdirəm ki, necə ola bilər ki, belə bir savadlı, ziyalı, oxumuş, belə bir ailənin üzvü elə bir vəziyyətdə olsun. Nə gətirmədi? Görürsünüz, bəzən deyirik, oxumaqla hər şey həll eləmək lazımdır, oxumaq falan. Bu da bizim oxumuş olan bir tanınmışımız ki, indi elə bir vəziyyətdədir ki, birazdan o görüntüləri görəcəksiniz. Fiziki məhdudiyyətli, eşitmə və nit qüsurlu, valideyn himayəsindən məhrum olan, ata-anasını itirən, özünə qapanan, ailə qura bilməyən, taleyinə küsən, subay oğlan və qızlar, sizin üçün qapılarımızı açdıq. Gəlin, qismətinizə bizimlə səndə qovuşun. Siz xoşbəxtliyə layiqsiz. Artıq hamımıza çox maraqlıdır ki, nə baş verəcək studiyada. Bizim rejissor otağımızdadır xanım. Mənim rentgenim də oradadır. Я смотрю, я только смотрю, только когда я хочу это видеть. Это контролируемое состояние. Görmək istədiyim vaxt görürəm. Yəni konsultasiyalarda elir, hətta lazım olan xəstəliklərə uyğun olaraq xəstə həkimlərə də yönləndirməsini də təşkil eləyir. Viktoriya xanım klinikada ancaq konsultasiyadan məşğuldur. Müalicə olaraq. Mənə bir şey də maraqlıdır. Viktoriya bu günə qədər yanılıbmı? Ошибалась ли ты до сих пор? Вот так быстро это очень можно легко ошибаться. Я yani я работаю olanda, в длительном течении часа, у меня ошибок никаких не было. Клиника göre yani uzi vaxtı ana bətnində uşaq çevrilə bilər, uzi ilə görünməyə bilər, amma bu tam olaraq dəqiqliklə deyir, yani oğlan və qız. Məsələn, insanlara baxdığınız zaman onların orqanlarını çəkə bilərsiniz? Сказать, как выглядит его сердце, то есть строение, форма сердца, заура. Да, если можно, пожалуйста. O, 1963-cü ildə tibb institutunu bitirdi. 18 il sonra naməlum səbəblərdən vətəni tərk etdi. Taleyi qürbətdə də gətirmədi. Əczaçı 82 yaşına qədər subay qaldı. Ömrünün son illərini Rusiyada qocalar evində yaşadı. Doğmaları niyə ondan üz döndərdi? Son nəfəsini vətəndə vermək istəyən sahibsiz azərbaycanlı kimdir? Birazdan. Və birazdan studiyamıza daha bir evlənmək istəyən insan gələcək. Deməli, adam bərbərdir. Ağıllı başdı, Bərdədə çalışır. O özü üçün gəlib, özünə deyək ki, evlənmək məqsədi ilə gəlib. Başqa bir, yəni narahatçılığınız olmasın içinizdə. Deməli, qəşəng də oğlandır, eşitmə və danışma qüsurludur, amma hərəkət dilini bilir, işarət dilini bilir və çox belə ağıllı başlı, qazancıl, evi, eşiyi, indi birazdan görəcəksiniz. Elə bir yaraşıqlı oğlandır ki, mən dedim, maşallah olsun, valla. Və iki bacının bir qardaşıdır, anası da gəlib, atası da gəlib, özü də gəlibdir. Yəni, bu qədər ciddi yanaşırlar bu məsələyə, çünki bilirlər ki, burada da bu məsələyə bu qədər ciddi yanaşılır. Yəni, Bu məsələnin daha ciddi həll olmasını istəyən ailədir. Bəli, bəli. Və eləcə də bax bu ailənin bəli. Gəlişi. Mən istəyərdim ki, Ağa Səhv kişi ilə biraz söhbət eləyək. Bizim suallarımız olacaq yəqin ki, Nübar ana da bugün danışmaq istəyir. Ağa Səhv bəy, xoş gəldin bir daha. Dünən səni yaxşı eşidə bilmədik. Dünən biraz vaxtımız məhdud oldu. Rentgen qız gəldi, aləmi qatdı bir-birinə, hamımızın başı bizə də nə lazımdır, bizə nə lazımdır deyir. Yadımızdan çıxdı hər şey, döndü ona tərəf ki, mənə də bax, mənə də burada bir qırğın düşmüşdü verilişdən sonra. Vay dədə, bir mərəkə qopdu, həci.
Aləm dəydi bir-birinə, zorla hamını sakitləşdirdi, yola saldıq bir təhər. Ağa Səhv bəy, ya bu traurlu musiqiləri niyə verirsiniz belə? Biraz bir abu havanı dəyişin. Ağa Səhv bəy, xoş üçün gəlmisən. Allah balanı xoşbəxt eləsin. Allah onları, belə deyək də, əgər yazı xoşdursa, əgər yazı həqiqətən də sonunda bir xoşbəxtlik varsa, Allah bunu başımıza gətirsin. Yox, əgər bu yazıda bir narahatçılıq, bir problem varsa, istər siz tərəfə, istər biz tərəfə, indi qız bizdəndir də, biz tərəfə. O bir söz var ya, Allah elə bəri başdan onu pozsun, heç yazmasın da, belə deyək. Amma xeyirlisi nədirsə Allah onu eləsin, elə ümumi deyək. Bax, indi biraz özünüzü tanıdım bilə, kimsiniz, nəçisiniz, nə işlə məşğul olursunuz, danış görək kimsən? Zahar mənim, əvvəl hamınızın axşamı xeyir olsun, salamlayıram. Nə işlə məşğul deyəndə, indi kəndçi iqtidarı, önü kəndçi, hər halda ac qalmarıq. Bir lohma çörəyimizi qazanırıq. Hər halda bugünə qədər gəlib çıxmışsınız, bəli, bugündən sonra da. Əllə baş-başa dolanırıq, şuralda alver eləyib. Açar yazı, qışı, hamısını alver eləyib, dolanırıq, şükür müyüm. Amma mən bir şeyə məhəttəl qaldım. Nəyə? Yaşım az olmağa baxma, dünya görüşüm az çox var. Aha. Mən dünən gəldim, orada oturmuşdum, ana burada oturdu. Dedim, ana, neçə oğlum var? Dedi, iki. Qızım, dedi, iki. Dedim, oğlan evlidir, dedi, bəli. Dedim, indi siz məni başa salın görün. Siz bu qızı, mənim oğluma, bunlar baş tutsa, evlənsə, ailə qursa, mənim oğlum yanıma aparmaq istəyən yoxsa, mən sizin qızınızı yanına aparacağım evlənmə. Dedi, o barədə hələ fikirləşməmişəm. Sən oğlunu göndərmək istəyirdin ki, bu sualı verirsən? Qoyulur, əstəğfirullah. Hə? Bələ, reklam düşməsin, 20 uzunu 15 elində ev deyilmişəm, mən onun növbə deyilmişəm. Aha. Mən oğul ərə vermirəm ki, gəlin gətirməliyəm. Elədir. Mənə belə dedi, həqiqə mən çox biraz narahat oldum. Nə dedi? Dedi ki, hələ bu barədə fikirləşməmişəm. Bəs siz onda nə məqsədlə soruşdunuz ki? Yox. Yəni, görün bu qızını rayona verəcəkmi, yoxsa yox? Sanırım. Yəni, rayona getməsin. Bayaq da dedim ki, yaşım az olma baxma, hər bir rayonun gedişatını az çox bilirəm. Bura Azərbaycan, hər halda gəlin gedilir. Oğlu gəlin vermirlər. Əvvəlki verişlərdə də xanıma, mən bəylər çıxanda, yəni, mən bu sözü söyləmişəm. Yoxdur, nə qədər Nubar xanım, bu qızın işlə müdaxilə edir. Məncə çox doğru bir fikir söyləmişəm. Xayiş edirəm, mən danışanda sözümü kəsməyin, axırda səhv olan yeri deyin, inciyən deyiləm. Tamam, mənə örgədən də xoşuma gəlir. İndi oturmuşam burada, bu ona deyir ki, nə olub sən dünənki adamda olsan? Deyirəm, yox, Allah haqq, mən dünənki adamam. Amma içim dünənki olmadı. Mən təqiqdə deyirəm. İndi soruşuram ki, mənim dünənki fikrim, dedi, yox, mən yanıma sizin oğluza aparanmaram. Qızımı sən gəlmə apararsan. Düz deyir. Düz deyir, amma yox. Bu dünənlərim bildi ki, mən bu dəqiqə rəngim dəyişildi. Bu çevirdi bu yönə. Mən bu anadan dəqiqini deyəcəm. Axirətdən inanmıram. Amma balam olsun, mən o qızı ürəyimiz istəyib gəlmişik bura. Nəyinə inanmırsan? Başa düşmədim mən biraz. Yox, mən bu qızı aparandan 2 ay, 3 ay sonra mən bilirəm ki, bu ana mən daxil edəcək Parisdə qızını. Mən dəqiqini deyirəm, mən olanı deyirəm, uzaq görənliyin öndə bu sözümü deyirəm ürəkdən. Bu qadından bax, bu qız xoşbəxt ola bilməz. Ya mən söhbəti başa düşmədim, yəni ki, siz başa düşdünüz mü, anladınız mı burada oturanlar? Yəni nədən mən təxminən bir düşünməliyim var. Mən qəşəng başa düşürəm sən nə deyirsən. Mən çox qəşəng başa düşürəm nə deyirsən. Bəs onun üçün soruşdum, olaraq, niyə siz o sözü anlamıram ki, niyə bu söhbət olur? Hansı məqsədlə dediniz? Yəni ki, dünənki söhbəti... Siz o sözü deyəndə əlbəttə ki, o xanım deməliydi ki, sizə... Mən hazır bu başda bilmirəm, hələ mən düşünə... Yox. Vallahi. Mən bayaq da dedim ki, hər bir yerin rayonun az çox... O bir oğlunuza elçi gedəndə, oturanda, birinci sözünüz o olub ki, oğlum sizə gələcək, yoxsa gəlinimə aparacaq. Soruşmuşsunuz elə bir şey orada? Mən bilmirəm burada. Yox, o biri oğlunuza elçi gedəndə onlara elə bir söz demişsiniz. Bəs niyə deyirsiniz? Onu bilirdim də ki, mən onu gəlin gətirirəm. Zahar müəllimin sözü olmasın. Bura qız evi. Yəni, danış var. Yox, niyə? Hansı məqsədlə soruşdunuz? Baxın, siz nəzərə alın ki, bir dəqiqə çox üzr istəyirəm. Çoxunu görmüşəm.
görmüşəm, 6-7 dənəsini görmüşəm. Ağa Səhbər, bura nə aidiyyəti var? Onun nə əlaqəsi var? Ağa Səhbər, mən razı deyiləm fikrinə. Birincisi, ana 32 il ərzində qız böyüdü, eşitmə və nitq qüsurlu. Çox rahatlıqla Füzulidən Qəbəlliyə qızını birdən-birə göndərə bilməz. Siz əgər bu gün bura gəlmisinizsə, bunu da nəzərə almalıydınız ki, cəmaət danışan, eşidən qızın ərə verəndə narahat olur ki, mənim qızım görəsən orada gedib dolana biləcəyimi? O ki qaldı, eşitmə və danışma qüsurlu bir qızını verir sizə. O bilmir ki, orada onun qızı darxacaqmı, inciyəcəkmi? O anadır. İstər-istəməz normal vəziyyətdə narahat olmaq haqqı var. Və bir fikrimi də sizə çatdırmaq istəyirəm ki, normalda insanlar uşaqlarını dünyaya gətirəndə daima fikirləşirlər ki, ay Allah, mənim ömrümdən al, övladımın ömrünə ver. O uzun müddət yaşasın. Amma əngəlli birilərinin valideyni həmişə bir şey diləyirlər Allahdan ki, övladımın canını məndən əvvəl al ki, onun məndən sonra əziyyət çəkdiyini bilməyim mən. Yəni siz bunu nəzərə alın. Ana hələ öz oğluna güvənmir, etibar eləmir ki, məndən sonra oğlumla gəlinim mənim qızımı dolandıracaqlarmı? O ki qaldı tanımadığı yad birisiz və sizə övladını verir. Amma mən nitqiniz çox gözəl gəldi. Mən kəsmək istəmədim, amma məncə heç bir valideyn övladı üçün bunu söyləməz. Mən hətta əngəlli uşaqların valideynlərindən bunu eşitmişəm ki, ya Rəbbim, mənə ömür ver ki, bunu tək qoymayım. Yəni mən bunu eşitmişəm daha çox. Yəni ki, sizin dediyiniz fikri eşitməmişəm ki, Allahım mənə ömür ver ki, qoy ortalıqda qalmasın, onu bir yerlərə qədər gətirib çıxara bilim. Biz bura nə qədər insanlar gəlir, düzdürmü? Bura gələn insanlardan da mən artıq 11-ci ilə keçir ki, sırf psixologiya içindəyəm və bu sahədə işləyirəm. Xüsusilə də mənim işlədiyim sahə uşaqlardır və əngəlli uşaqlardır. Burada autizm spektri də var, down da var, serebral autizm də var və hər birinin valideynləri içəri girəndə ağlaya-ağlaya. O təbii, çünki dərdini ağlayırlar. Bizim yanımızda belə deyək də 70-30, 70% valideynlər amma yanlış bir ifadədir məncə. Məncə əlbəttə çox yanlış bir ifadədir. Mən sadəcə olaraq Ağasəf kişinin belə deyək də indi qadındır, siz ondan nə söz gözləyirdiniz? Hələ onun oğlu, sənin oğlunla onun qızı bir-birləri ilə ünsiyyət saxlaya bilməyiblər. Bir-birlərini tanımayıblar. Yəni Nübar nə deməli idi? Yəni deməli idi ki, qardaş götür apar, yoxsa nətər, mən onu bilmədim. Mən yəni siz də yaxşı başa düşdünüz. Mən əgər ürəyim olmasaydı, qızım məsələn meylimiz olmasaydı, neçə gündür bu qəbələdən bir az yolda olur. Dünən də gəlmişəm, bugün də gəlmişəm. Bu hamısı xərçdir. Üzür istəyirəm, oğlum 3-4 gündür buradadır. Yəni mənim ürəyim yatıb gəlmişəm ki, mən də aparam. Vaxtında öz oğlumu qara gününə ağlayam. Atalıq borcumdan çıxıram. Qara gün niyə ki? Xoş gününə ağlayırsan. Yəni, yox, mən yəni bu gününü... Amma mən hiss edirəm ki, siz ailədə çox müdaxiləçil bir kişisiniz. Sən ki, hər şeyinə belə deyək də, hamının işinə müdaxilə eləyən, mənim sözüm olmalıdır. Mən belə başa düşdüm. Yəni ki, Ağasəf əmi, deyirsiniz ki, mənim yetəncə yaşıma təcrübəm var. Bizim də təcrübəmiz var. Elçi gedəndə nə deyə gedirlər Azərbaycanda? Bir kişinin qızına, bir xanımın qızına elçi gedəndə hansı söhbət açırlar ilk öncə? Bəs sən niyə yanaşmadın elə o xanıma? Mən dünənlərim bu xanım meşbaşım danışdım. Məni bir yad adam kimi. Yadsan da, ayrı. Yadam, mən gəlmişəm qohum olmağa. Bu efirdə o demək yox ki, siz qohumsunuz, yadsınız da bir-birinizə. Söhbəti elə açardın ki, o xanıma suallar verərdin, xanımınızla gələrdiniz və elə bir əlavə xanımla gətirərdiniz ki, bu fikirləri... Dünən qızı gəlmişdi. Dünən qızı gəlmişdi. Aydındır, biz əlaqə saxlayacağıq. Mənə maraqlıdır ki, Ağasəf bəy, dünən qızınız bura gəldi. Dalda da bunlarla görüşdümü, söhbət elədimi, yoxsa yox? Yox. Niyə bəs? Görüşüb gül verib, bəs salın. Bəs niyə söhbət eləmədiniz? Bir anasına yaxınlaşardı, bir deyər dayı Nübarana, mənəm bacısı, gəl bir söhbət eləyək, bir danışaq. Niyə eləmədi bunları? Yaxınlaşmadı. Necə? Qız yaxınlaşaydı. Qızım yaxınlaşdı, gül verdi. Nübar ana, yaxınlaşdı mı sizə onun qızı, yoxsa mikrofonu götürdü, danışdı? Qızımla görüşməyibdi. Xeyr, mən görməmişəm. Qızımla öpüşməyibdi. Bunu bilmirəm, mən görməmişəm. Onunla görüşdüyünü bilmirəm. Məncə Ağasəf kişi biraz belə deyək də, emosional adamdır da. İstəyir ki, hər şey bir dəqiqənin içərisində həll olunsun. Yox, yox, varmadım, əstəğfirullah. Mən görməmişəm. Mən qarşıq adam olsaydım, 14 ildə evləndirdiyim, 14 ildə mənim yanımdadırlar. Aha. Evinə də qovub çıxarda bilmirəm. Getmir. Zahir müəllim, qoy bir dəqiqə söz deyim. Dünən efirdə oturan adamlar çağırdı onu, o qız çıxmadı. Mən görməmişəm.
Mən onu görməmişəm. Biz ona razıyıq, çıxmayıb, lap yaxşı, o öz işidir. Mən onu görməmişəm. Amma çağırdılar ki, gəlin bura, görüşün qızına. Gəlmədilər. Bax, orada oturanlar. Niyə gəlmədi ki, qızınız, yəni ki, görüşməyə? Kəndi deyirsən ki, gəlib. Sonra mən onu görmədim. Yox, Efrə onun həyat yoldaşı narahat idi. Onu mən görmədim. Efrə onun həyat yoldaşı narazı idi çıxmağa. Yəni, bunlar söhbət mövzusu deyil. Baxın, söhbət nədən gedir? Siz indi nə demək istəyirsiniz mənə deyincə? Nə demək istəyirəm? Yəni, deyirəm, sonra bu iş olmaz ki, olmasın. Nə, məsələn? Yəni, sonra mən uşağımı yanına aparmaq söhbəti... Xeyr, mən elə söz deməmişəm. Mən qızərə verirəm. Mən oğlanı niyə çəkib aparmalıyam mən yanıma? Mən əziyyət çəkmişəm. Xeyr, xeyr. Hərənin öz balası özünə şirindir. Hələ heç bir razılıq olmuyor. Zalda bir rəsiyə var mı bizim fikrə? Danışmayıb. Danışmayıb. Oturanlardan nə düşünsünlər? Mənə maraqlıdır. Telefonda var əlinizdə mikrofon. Yox, hanım. Mən bu başdan. Bu başdan birinci işimi bilməliyəm. Bu iş, bu xoş məqam gəlsin. Bu... Sən məndən soruşdun, sənin yoldaşınız. Qızınız o qədər yol qət eləyib gəlib, o qadın xeylağıdır. Bəs bunlar da qadınıydı, bir arxada çəkilərdilər, bir danışardılar, bir sözlərini bilərdi, bir niyyətlərini bilərdi. Gül verib siz deyən olsun, amma bir niyə gəlmişdi o qədər uzun yolu qət eləyib? Və biz ana ilə danışardı, bir qızla bir... Təmasda olardı. Və bu günlərim, deməli, Raqiflə Nübar ana söhbət eləyirdilər bufetdə. Danışırdınız? Nə danışdınız, nədən söhbət elədiniz? Bir de görək hələ. Mən özü deyirəm. Nə dedi sənə? Nə söylədi? Mən də hamı salamlayıram. Mən valla, mən açıq idi xalaya dedim ki, xala, yəni ki, mən fikri ciddi adamım. Yəni, mən burə kimisə aldatmağa gəlməmişəm. Yaxşı olar ki, qız da mənə tanısın, mən də onu, biz söhbətləyək. Amma biz söhbət eləməmiş, bir-birimizi tanımamış, birbaşa olmaz axı belə. Mən yəni, nə mənada deyirəm? Yəni, biz ən azından bir-birimizi tanımalıyıq. Əlbəttə. Hə, tanımamış, yəni bu işə xeyr duaya da həv vermək, həçid özü yaxşı bilir ki, yəni bu olmaz. Axı, biz söhbət eləməmişik. Mən, məsələn, qaranlıq qalan məsələ bir dənə budur. Ayrı heç çox gözəl zarlı. Bəs sən gələndə axı bilirdin ki, nit qüsurlu, eşitmə əngəlli, yəni bir insan üçün gəlib bu qapını döyürsən. Biz axı əvvəldən də dedik ki, Raqif, bax bu qız eşitməsində problem var, danışmasında problem var, yəni bu şeylər çoxdur bu qızda, yəni bunu bir nəzərə alın dedik. Başa düşə bilmir, sadəcə öz mimikaları ilə belə gülərək. Bəli, bəzən məsələn elə bilir ki, özünü başa düşmüş kimi aparır, yəni anlamış kimi aparır. Bax, bunların hamısını sən bilirdin axı başından. Hindi bilirəm zarım, mən sizinlə razılaşıram, çox gözəl deyirsiniz. Hindi mən də onu demək istəyirəm ki, yəni ki, hindi bu da indi yəni ki, gələndə, indi gələn olsun, təbii ki, söhbət yox. İndi mən də anam xəstədir, pis vəziyyətdədir, Allaha and olsun, 2 metrə gedəmək, birdən-birə düşdü. İndi heç kim dünya tutub durası deyil ki, ona da qayğı göstərmək lazımdır, dayaq durmaq lazımdır. Mənəm, işləyəcəm, iki qardaş gedirik, alver eləyirik, çörək qazanırıq, gəlirəm, mən də bilisikən, indi insan xoq, yəni, əslində adam da ailə tipini başa salır da, qardaş, bizim ailəmiz gözəl bundan ibarətdir. Yəni, mən normal qarşılayıram şəxsən. Ki, qardaş, sonradan yəni, sonradan bax, biləsiniz ki, bax, bizim ailəmizin problemləri budur, sənin qızının eşitmə problemi var, bizim də ailənin bu kimi qayğıları var. Yəni, mən zəhmətkeş adamam, biz anadan atadan ayrı yaşamırıq, bir həyatın içərisindəyik, anam xəstə adamdır, mən evdə qadın qoyub gedəcəm ki, ona qulluğunda həm də dursun. Yəni, söhbət bunlardan gedir, yəni bu ağırlıqları görürsünüzmü? Məncə çox doğru söylüyor, mən belə başa düşürəm. Qarşıda reklamlarımız var, amma reklamlardan dərhal sonra Raqifin anası, Rəqimə xanım bağlantıda olacaqdır. Raqifin anası. Baxacaqsan indi, görəcəksən onu da. O 13 yaşlı qız, o qeyri-adi qüvvələrlə yazışdığını deyir. Yeni yetmənin halı doğmalarını şoka salıb. Biz bugün nələr görəcəyik? Az sonra.
Birazdan Raqifin anası bağlantıda olacaq, canlı bağlantıda olacaq, amma mən bura bizim psixologumuza, Logos ailəsinə müraciət edən insanları dəvət eləmək istəyirəm. Ana hazırdırmı xəttə? Yəni danışa biləcəyimi görə də biləcəyik, deyilmi? Aydındır. Gəlsinlər zəhmət olmasa. Logosla bağlı gələn ailələr gəlsin. Və birazdan bir nəfərimiz də var, gənc, Bərdədən gəlib, atası ilə, anası ilə. Onlar da dəvət eləyəcək, mikrofonu da götürün zəhmət olmasa. Xoş gəldiniz. Aynişanımız gəldi. Canım, xoş gəldin sən. Necəsən ürəyim? Xoş gəldiniz. Gəlin zəhmət olmasa, gəlin. Deməli, bunlar hamısı Logosla bağlı mı? Ha? Ha? Nədir, nədir? Məni tanımışdın sən. Kimdir orada? Ha? Kimdir ora? Ha? Kimdir? Söyle görüm hele. Kim sensen? Ha? Sensen? O değil ha? Ha? Onu demeli Heydar Əliyev fondu kokuler implant ameliyatını etti. Ben teşekkürümü bildiririm. Var olsunlar. Çok sağ olsunlar. Ve burada Logos'dan bağlı demeli bizim balalarımız var. Gelin içeri zahmet olmasa. Demeli Aysu, Həsən, Məhəmməd, Ofeliya, Aynişan. Bunlar sizə təhvil veriləcəklər. Aynişanın bugünkü davranışını yaxşı yadınızda saxlayın. Növbət dəfə Aynişan gələndə həm danışacaq, fikrini ifadə edəcək. Hətta, eyni zamanda, heç vaxt danışmayıb Aynişan. Eyni zamanda davranışlarda tamamilə normal olacaq. Gəlin onu deyək ki, Aynişan anadan olandan bugünə qədər bir dəfə də olsun danışmayıbdır. Qulaq əməliyyatı edilibdir bizim sahib kimi. Və inşallah o da danışsa siz artıq böyük möcüzələr yaradırsınız. Yəni danışsa əgər. Mən sizə iki dənə də fərqli bir möcüzə gətirib göstərəcəm, sizdən aldığımız. Doğrudan? Bəli. Onlar da danışmırdılar? Tamam, fərqli bir problem. Tamam, başqa bir problem. Mən inanıram artıq. Mən burada yəni olmayan şeylərə inanmıram, yəni ki, olmayacaq deyə belə bir şeylərə inanmıram. Zahar müəllim, mən sizə təşəkkür eləyirəm. Siz bizi dəvət elədiniz efirə, ondan sonra bizi Heydar Əliyev fondu Aynişanın əməliyyatının özlərinə götürdü. Minnətdaram Mehriban xanıma. Təşəkkür eləyirəm dövlətimizə, dövlət başçımıza. Çox sağ olsunlar. İndi də Logosa yönəldirsiniz bizi. Allah sizdən razı olsun. Allah, Allah sizi kimi qardaşları var eləsin. Amin. Allah hamımızı var eləsin. Və bu ailələri də biz sizə təqdim eləyəcəyik. Yəni, biləsiniz. Ofeliyamı əsas təqdim eləmək istəyirəm. Ofeliya indi necədir? Ofeliya yaxşıdır, şükür. Aha. Təşəkkür eləyirəm sizə də, Süleyman doktora da. Əlində, yəni, ayağında açılmalar var mı artıq? Çox var, irəliləyişlər var. Gəlmişdim sizə, qapınıza bəli, gəlmişdim. Bəli, gəlmişdiniz, çox sağ olun, təşəkkür eləyirəm. Nə qədər irəliləyiş var? İrəliləyiş ən azından ayaqlarında çoxlu sümüklərində əyrilər var idi. Həkim o vaxt dedi ki, Amma indi iynələrin vasitəsi ilə massajlar, aparaturalar var orada. İndi əli tam açıla bilir hələ yavaş-yavaş, yumşaq-yumşaq. Elə bilsən ki, bax, belə qalmışdı da, elə ha, ha. Buradan qırılıb düşmüşdü. Gödək görüntülər bax, var da orada bizdə. Bəli, indi yox, açıqdır. Bu vaxtı bunu oynadır, əməli başlı. Ha, qaldır görüm az əlini, bir oynat görüm əlini. Çox yorunuqdur, neysə, narahatdır. Ev yox, ev yox, ev yox. Amma çox irəliləyişlər, yəni görünəcək dərəcə, bizim də, bizim bildiyimiz qədərincə bəli. Var. Çünki biz onun əvvəli yanımızdadır, da, bucağımızda. Bəli, gözünüzün qabağında olubdur. İnşallah yaxşı olacaq. İndi... Logopet lazımdır, nə bilim. İndi siz lazımsınız. İndi Logos ailəsi lazımdır. İndi Logos ailəsi lazımdır. Bəli, inşallah o da kömək sizin olacaq sizə. Sizin sayənizdə, sağ olun, təşəkkür edirəm. Əsas Allah kömək olsun hamımıza. Mən təşəkkür edirəm, bax, bizə bu qədər güvənib gəldiyinizə görə. Minnətdaram. Buyurun, zəhmət olmasa. Və bu balamızı da bilirsiniz. Yəni, göstərmirik balamızı bizim. Onu da sizə yönləndirəcəyik. İnşallah Bakıdadılar, gəlsinlər, yaxşı mı? Bir mütləq məşğul olaq ailə ilə də, tamam mı? Buyurun, zəhmət olmasa. O, 1962-ci ildə tibb institutunu bitirdi. 18 il sonra naməlum səbəblərdən vətəni tərk etdi. Taleyi qürbətdə də gətirmədi. Əczacı 82 yaşına qədər subay qaldı. Ömrünün son illərini Rusiyada qocalar evində yaşadı. Doğmaları niyə onunla üz döndərdi? Son nəfəsini vətəndə vermək istəyən sahibsiz azərbaycanlı kimdir? Birazdan.
Gəlin, Raqifin anası ilə söhbət eləyək, xahiş eləyirəm. Efirdədirmi, indi canlı bağlantıya qoşulsun. Mamam çox narahatdır, bayaqdan yığır məni, bilmirəm nə məsələdir. 100% deyəcək ki, nəsə mənim ağlım bir şey kəsmədi bu məsələdən. Evdə narahatdır, elə yığır bayaqdan, hələ qaldıra bilməmişəm, indi gördüm zəhlərini mama. Reklama çıxım, zəhv vuracam sənə. Hər vaxtınız xeyir olsun, Rəqim ana. Hər vaxtınız xeyir. Necəsiniz? Olmasın azar. Eşitdim, xəstələnmisiniz. Ayağınız ağrıyır. Allah şəfa versin. Çox sağ olun. Yaxşı olun. Rəqmana, sən Yazgülü bəyənmişdinmi? Yəni, xoşuna gəlmişdinmi Yazgül? Bəli, bəli. Xoşuna gəlib göndərmişəm uşağı, bəli. Xoşuna gəlib göndərmişsən. Yoldaşın da dünən gələndə başqa bu havadaydı. Bugün biraz başqa bu havadadır. Nə məsələdir? Həmişə belə olur. Yəni, havaya görə dəyişir, günəşə görə dəyişir, qarşısında oturan adama görə dəyişir. Sən nətər yola gedirsən bundan? Yaxşı olar, pis olmaz. Sən eşitdinmi nə dedi bayaq? Eşitdim, bəli. Pis olmadın ki? Bəli. Dediyi sözə pis olmadın ki, vay, bu kişi nə idi bu efirdə dedi belə? Nə deyir ki? 100% deyib ki, vay aman, bu nə idi dedi efirdə belə, belə şey deyər adam. Və mənə de görüm, mən istəyərdim bir Nübar ana ilə sən də danışasan, bir söhbət eləyəsiniz. Ayağında problem var deyə Nübar ana, gələ bilməyibdir. Bir salamla. Salam. Necəsiniz? Rəqimə dadı. Axşam xeyir, Nübar xala. Ağabətin xeyir. Sən sual ver, mən də cavab verim. Hə? Deyir, nə gülürsən? Mənə bax, Rəqimə ana deyir, qadından yaş soruşmazlar, amma mənə çox maraqlıdır. Nübarə xala dedin, yəni mənə maraqlıdır ki, sənin neçə yaşın var ki? 62 yaşı var. 62 yaşı var. Özünün? Bəli. Nübarə neçə yaşı var ki? 72, 71, 71, aralarında bir 9 yaş fərq var da, yəni belə çox yaş fərqləri yoxdur. Olsun deyək, buyur anam, bir sözün, sovun, nəsə deməyin varmı? Söylə ginən. Rəqim ana, eşidirsən məni? Dey görək, Nübar ana səndən sual gözləyir, soruşmalı. Ərin dedi ki, yoldaşın dedi ki, oğlumu götürüb aparmayasınızsa, biz bu məsələyə qol qoyaq. Sən nə deyirsən? Nə deyə bilərəm ki, mən o eşitmişəm gəlin gətirməyə. Yox, siz niyə belə narahatsınız ki? Yəni ki, sizin oğlunuzu kim çəkib aparırdı ki? Nə olub ki, niyə belə narahatsınız? Bəlkə kimsə sizə nəsə deyibdi, biz bilmirik. Bəlkə deyiblər, mən bilmirəm. Mən niyə narahat oluram ki, mən istəyirəm ki, gəlin gətirəm. Bəli, mən də razıyam ki, gəlin. Dadaş salam da burada nə var ki? Mən oğlu gətirməliyəm özümə. O, 1963-cü ildə tibb institutunu bitirdi. 18 il sonra naməlum səbəblərdən vətəni tərk etdi. Taleyi qürbətdə də gətirmədi. Əczacı 82 yaşına qədər subay qaldı. Ömrünün son illərini Rusiyada qocalar evində yaşadı. Doğmaları niyə ondan üz döndərdi? Son nəfəsini vətəndə vermək istəyən sahibsiz azərbaycanlı kimdir? Birazdan. 13 yaşlı qız. O, qeyri-adi qüvvələrlə yazışdığını deyir. Yeniyetmənin halı doğmalarını şoka salıb. Biz bugün nələr görəcəyik? Az sonra. Və biz davam edirik hal-hazırda. Nəsə,
işarəmini gözləyirsən, danış da, gərək belə eləyəm sənə. Ən azından efirin qaydaları var da, sən aparatçı kimi. Yox, mənim anamda bir xasiyyət var. O qədər belə təmiz ürəkli, açıq ürəkli insandır ki, bir də görsən ki, məsələn, kiməsə görə mənə işarə eləyir. O işarə nə eləyir ki, hamı görür. Yəni güya deyir ki, ya sus, ya dinmə, ya işarə eləyir ki, nəsə belə, amma onu hamı görür. Yəni elə gizlin elə məsafət yoxdur. Sən də onun kimi belə eləyirsən ki, danışım yox, danış da. Zahir bəy, ümumiyyətlə biz yəni bacımızın müəyyən xəstəliklərdən sonra xalqa müraciətimizlə oldu ki, qüsuru var, saydığınız hansı qüsurları var. Bir bəy, buna uyğun bir bəy. Amma o bəyin buna uyğunluğu mən görmürəm. Çünki bəy tam sağlamdır. Bəyə belə bir qüsuru qadının nə verəcəyini mən dərk eləmirəm. Bu aparacağı qadının saydı. Mənim evdə xəstəm var, atam anam xəstədir. Atam yaşlıdır, anam xəstədir, buna ehtiyacı var. Zaten bu axtardığı qadın evdə bozbaş bişirib, anasına baxan qadın axtarır bu. Sevmək və bu qadını yaşatmaq, mən bunları görmürəm. Belədir yoxsa yox? Mənə maraqlıdır, qoy cavab versin də oğlunuz. Yox, sevgi də yəni olsa pis deyil, yəni normal. Pis deyil. Əkbər müəllim düz deyir. Bəli. Olsa pis deyil. Amma Əkbər müəllimi təsdiqlədi. Bəli, yəni pis deyil, əbi yoxdur, olsa da olar, olmasa da olsa pis deyil. Amma əsas odur ki, heç olmur axı. Yaxşı süpürə bilsin, yaxşı yuya bilsin, yaxşı qulluqda dura bilsin. Yəni heç bir qüsuru olmayan bir oğlan. Sən bəysən, bu qüsuru olmayan bəysən. Bəli, başa düşürəm. Çox gözəldir. Mən Pərvanə xanım, sizi mən bilirsiniz dünyalar qədər sevirəm. Dünyalar qədər. Amma gəlin burada o qüsur söhbətini bura şamil etməyək. Yəni bilirsiniz, mən yox, əslə ha mən sizdə səhv tutmuram. Bu əmi qızı xalaoğlu olsaydı bunu yaşada bilərdi Zahir bəy. Deyirəm. Yəni fiziki əngəlli. Üzr istəyirəm. Yox, heç fiziki məhdudiyyətlidir nə qoyaq bir kənara. Bəzi insan var ki, normaldır hər şey, amma görürsən ki, nəsə qüsuru var adamın. Düşüncəsində qüsuru var. Ha, düşüncəsində. Yəni düşüncə qüsuru var adamın. Fikirləşirsən ki, yox bu adam axta sizə şamil eləmirəm, amma mən ümumiyyətlə deyirəm. İnsan var ki, normaldır, danışır, eşidir, ayağı yerində, əli yerində, hər şey yerində, amma görürsən ki, məsələn, biri canidir. Beynində düş qüsur var, adamın ruhunda qüsur var, düşüncəsində qüsur var. Biz dünən də bu barədə danışdıq ki, əslində ən böyük qüsur evlilikdə. Evlənən cütlüklərin bir-birini anlamamağından qaynaqlanır. Zahir bəy, mən dünən bir söz işlənildi, bunun davamını istəyirəm, sual verim ki, Ağasəf bəy bildirdi ki, 4 evə elçi gediblər və heç kim onlara qız verməyib ki, oğlan dindardır, namaz qılır. Maraqlı bir məsələdir. Çox maraqlıdır. Doğrudan dünən o, ver atanıza mikrofonu verin, zəhmət olmasa. Ağasəf kişi, mənə çox maraqlı qaldı ki, adətən insanlar deyir ki, içki içən olmasın, siqaret çəkən olmasın, narkotik aldatıcılığı olmasın, imanlı olsun, Allahını tanıyan olsun, ibadət əhli olsun. Yəni bu da bir üstünlükləridir adamında. Yəni belə söyləyirlər. Əksinə sevilməlidir o evlər ki, ora elə bir insan. 1 qram araq vermirəm. Bir daraq içən içən yox. Allah canınızı sağ eləsin. Siqaret mən çəkirəm. Heç biri də çəkmir. Yəni mən tərcidəm. Bu gözəldir. Amma bəs məs niyə məsələn deyə ibadət edən oğlana qız verməsinlər ki? Mən də ona görə deyirəm ki, yəni 5 qapıya getmişəm, bilir ki, sənin oğlun 3-ün qız dedi, ikisinin atası ki, oğlun namaz qılır. Dedim mən namaz qılan müsəlman əhli deyil. Bax bunu 5 qapıdan gələn 5-inin də cavabı eyni bu olubdu. İnsanlarda sadəcə olaraq dini yanaşmada, dini düşüncədə bəlkə sizin təsdiqləyərsiniz. Doğrudur. Fərqli cür anlaya bilirlər, fərqli cür istiqamətləndirə bilirlər, amma bir şey başa düşmək lazımdır ki, bir insan əgər dininə bağlıdırsa, həm evinə bağlı olur, ailəsinə bağlı olur, Allahına, vətəninə, torpağına. Yəni hamıya və hər kəsə bağlı olur. Bəli. Bəyənləri xanımla da tamamilə doğrudur. Razılaşdıq və söhbət elədik və biraz qardaşımız barəsində maraqlandı. Dedi, bir neçə evlərə gediblər. Onlar o dindar olduğuna görə, iman əhli olduqlarına görə verilmir. Ümumiyyətlə peyğəmbərin hədisi var ki, peyğəmbər əleyhissalam buyurur: "Qızı bir neçə səbəbə görə alırlar. Yəni xanım eləyirlər. Aha. Onun birinci var dövlətinə görə, İkinci gözəlliyinə görə, üçüncü əsl nəsəbinə görə, dördüncü din və imanına görə. Peyğəmbər buyurur ki, var dövlətə görə əgər ailə qurursunuzsa, bu var dövlət maddidir, müvəqqətidir, gələr gedər, bitər. Bəli. Gözəllik də solar, bəli, məhv olub gedər. Əsl nəsəb də illər keçər, soylar dəyişə bilər, müəyyən köklər dəyişə bilər, əsrlərlə bu bitə bilər. Amma din və iman hər zaman insanın ruhunda, fitrətində qala bilər. Yəni bu günləri biz qız axtardığımız zaman, Zaur bəy, qız axtardığımız zaman qızın, xanımın
imanı, dini, əqidəsi, namusu, iffət və izzəti əgər yerindədirsə, təbii ki, ona elçi getmək və bu peyğəmbərlərdən də bizə tövsiyə olunub, müqəddəslərdən də tövsiyə olunub. Yəni, bu baxımdan, yəni əgər bu günləri, bu şəxsi mənim düşüncəm, hədisdən belə bir nəticə çıxardıram ki, əgər bu gün siz efirdən baxıb, bura gəlmisinizsə, qəlblərdən Allah xəbərdardır, Allah mübarək etsin, yəqin ki, danışıqlardan sonra. Yox, əgər sizə qız verilməyib dinə görə, dindarlığa görə, əslində bu biraz sual altındadır. Ola bilər ki... Nə sual yaratdı sizdə? Məndə sual yaratdı, bu din ola bilməz. Ola bilər xarakter məsələsidir, xasiyyət məsələsidir. Oğlanın xasiyyəti. Bəli, oğlanın xasiyyəti və yaxud ailədə ola bilər ki, xasiyyətlərdə problemdir. Və buna görə də bəlkə də maraqlanıblar, öyrəniblər, deyiblər ki, bizinki ilə sizinki tutmaz. Yəni, bu anlamda, mən elə düşünürəm ki... Yəni, mən də ağlıma gətirə bilmədim ki, məhz insan ibadət əhli olsun və ona buna görə qız verməsinlər. Yəni, burada bax, oturan qadınlar var, analar var. Hansı birinizin qapısına bir namaz qılan oğlan, dindar, ibadət eləyən oğlan gəlsə, qapınızı döysə ki, sənin qızınla evlənmək istəyirəm desə, hansı biriniz razılaşmazsınız ki bununla? Hə? Kim razılaşmaz? Burada analar var. Kim razılaşmaz ki? Hə? Hamı razılaşar, deyil mi? Hamı razılaşar. İnsanlar var ki, şərtlə gəlir. Ola bilsin, qapısını döydüyü xanımlar deyir ki, hicab bağlayırsan, deyir, mən hicab bağlamayacaq. Hicab bağlayır, bu şərt qoyub. Şərt qoyan ki, yəni bu şərtlərə görə. Yo, İslam... Həqiqət söyləyək, də qardaş. Deyir misən ki, namaz qılacaq, hicab bağlayacaq, dinə gələcək. Deyir, yox, istəmirəm. Ona görə baş... Yəni, ona qatmayaq da. Buyurun. Çox üzr istəyirəm, qardaşlar, ekspertlərdən üzr istəyirəm, sizlərdən də, insanlardan da. Ümumiyyətlə, din, xanım çox gözəl qeyd elədi, dində müəyyən məhdudiyyətlər var. Yəni, bugün mən üzr istəyirəm, hamımızdan qat-qat üzr istəyirəm. Bir ailə, əgər ailə dəyərlərini qoruyursa, ailəmizi evə gətirirsə, tutaq ki, mənim xanımım, əvvəl hicablı olub bəyəm. İslamda zorakılıq yoxdur. İslam zor tətbiq etməz. Amma hazır bizə... Sən əməllərinlə, xarakterinlə, xüsusiyyətinlə, mədəniyyətinlə o İslamı ona təşviq elə. Sevdirməlisən. İslam, Peyğəmbərin belə bir hədisi var. İslamı sevdirin, nifrət qazandırmır. Bəli. İslamı yüngülləşdirin, İslamda çətinliyə salmın. Yəni, bu günləri mən əxlaqımla, tərbiyəmlə, ilk öncə mən deyim ki, sən vacibdir ki, namaz qılarsan, vacibdir, sən hicab bağlayasan, onda əlbəttə ki, o qadın, müasir xanım qalacaq sual altında, o gəlməyəcək. Amma anladıqdan sonra, sevdirdikdən sonra bu gözəldir, doğru. Bu günləri minlərlə namaz qılan qızlar, minlərlə namaz qılan oğlanlar bu problemi yaşayır. Həqiqətdir, bizim də çevrəmiz var. İslam dini ağıl insanların dinidir. Bu insan ağıllıdır ki, namaz qılır və şərt qoyur hansısa bir xanımın ailə quracağını. O şərtlərdən birinin, bax, bu xanıma desə ki, bu namaz qılsın, hicab bağlasın, həmən bu dəqiqə bu imtina edəcək. Baxın, amma o nit qüsurludur. Gəlin buranı da düşünək. Vaxt və zaman lazımdır. Bəli, adam nit qüsurludur. Zaman və vaxt lazımdır, bunlar danışmalıdır. Və bir kərəmli bu məsələyə qayıtmaq olmaz. Qoysa olmayacaq. Yəni, sizin, mən sizə tövsiyə edirdim ki, eləyərəm ki, siz çalışın, biraz məsləhətləşin, məşvərətləşin, məşvərət edin. Yəni, bir kərəmli xanımın üstünə getmək, zəhbət xanımla getmək, bir insanın üstünə din baxımından getmək, insandan uzaqlaşaq. Mən tamamilə razıyam bu cürə. Ümumiyyətlə, İslam dini özü bir tolerantlıqdır. Yəni, tolerantlıqdır. Mən də dünən gəldim, mən açığı baxdım, gedikətə, roşada baxdım, gördüm ki, o xanım qız mənim oğlumu yola verə bilməyəcəkdir. Mən dəqiq edəm. Əysən. Bunu deyim də. Aydındır. Bu başqa məsələ. Bunu deyim. Bu başqa məsələdir. Amma ki, amma bir məqam var. Yəni, gəlin, məsələyə sizin prizmanızdan yanaşmayaq da ki, mənim oğlum ibadət əhli olduğu üçün mənə qız verməyiblər. Siz deyin ki, mənim şərtlərimi qəbul etmədiklərinə görə gəlməyiblər. Allah valideynizə rəhmət eləsin. Şərt qoyar, amma mən şərt qoymamışam. O şərt qoymamışam. Yəni, şərtlərinizi qəbul etməmək başqa şeydir, deyil mi Məlahat xan? Qohumlarımız və qurğumuz var. Onların birinci sözü olur ki, hicab bağlayasın və namaza gələsin. Bu yaxına da bizim bir qohumumuz vardı, Ağdaşdan qəbələ ilə getdi. Şərt oldu ki, hicab bağlayacaq. Yox, mənim, bilirsiniz təhlil, məndən soruşubdurlar ki, məsələsiz, sən nə ilə məşğulsən? Demişəm, halal çörəyimi qazanıram, ibadətimi edirəm. O saat qısa konkret olaraq ona mənə deyibdir ki, yox, sən onda namaz qılırsan, ibadət edirsənsə, bu alınmayacaq. Mən ona Peyğəmbərimiz deyən kimi, ki, Həzirə bəyək deyir ki, gözəl şəkildə insanlara çatdırıb. Mən də bacardığım qədər, düzdür, mən elmə adam deyiləm, amma müəyyən qədər bildiyim şey var ki, çatdırıram gözəl şəkildə. Görürəm ki, sadəcə olaraq o insan heç cür imanı gəlmək istəyir. Raqif, Raqif, mən Məlahət xanımı eşitmək istəyirəm, Əkbər mən Məlahət xanımı eşitmək istəyirəm, daha sonra mənim sənə deyəcəyim olacaq.
burada mən bir şey, burada bugün iştirak edirəm, amma bir şey demək istəyirəm ki, bəlkə onlar həqiqətən bir-birlərini sevəcəklər. Oğlan bəlkə həqiqətən də xoşu gəlib, doğrudan da ürəklə yanaşır bu xanıma. Yəni, burada hər şeyi qlobalaşdırıb problemə çevirmək də olmaz. Yəni, bəlkə gələcək oğlan həqiqətən də ürəkdən ona bağlanması var. Doğrudan da onda nəsə bir şey görür. Mən demirəm ki, indi bu saat onlar evlənsinlər. Amma siz demişkən, Hacı çox doğru buyurdu. İslamda məcburiyyət yoxdur. Gələcək bəlkə onun dediyi şərtlərə xanım olaraq o uyacaq, istəyəcək. Bəlkə sevib bir-birlərini anlayacaqlar. Yəni, mən bunun isə, üçün bu qədər çətinləşdirmək də olmaz. Vaxt lazımdır. Bəli, mən isə belə başa düşdüm ki, Raqib, mən belə başa düşdüm ki, siz birinci öz şərtlərinizlə gəlirsiniz. Birinci insanı tapmaq lazımdır. Nə istədiyini bilmək lazımdır. Kimi istədiyini bilmək lazımdır. Bəlkə bu 5 qapıdan aldığınız geri dönüş cavabları sizi vadar edib ki, bəlkə eşitməyən, danışmayan olsa məni geri döndərməyəcək. Bəlkə belə bir insandan mən ünsiyyət qurum. Çünki bu danışanlar heç birisi məni başa düşmədi. Bəlkə danışmayan məni başa düşər deyə. Yəni, başa düşürsənmi? Bəlkə sənin fikrin budur. Yəni, yenə deyirəm, mən bəlkə deyirəm, ha? Bu daha çox pis. Hə, bu daha pisdir. Bu daha pisdir, Raqif. Bax. Belə olduğu halda sən o insan baxır belə deyək də bayaqdan. O başa düşmür ki, burada nə baş verir. O səni dərk eləmir ki, burada nə baş verir. Dünən orada Mirzəli kişi çox gözəl bir söz söylədi. Dedi, gedəsən bir uzaq bir məsafəyə xanımınla əlaqə saxlamaq istəyəcəksən. Ki, zəh vurum görüm, nə necədir, nə nətərdir. O telefonla rəftar eləmək qabiliyyəti bir o qədər deyil. Sən artıq başlayacaqsan əsəb keçirtməyə. Zaman-zaman bu əsəblərin gələcək və ən böyük yanlışsa odur ki, yanlışsa odur ki, deyir, keçmişlərdə Firon, o deyək ki, İslama qədərki dövrdə, hansı ki insanlar bütlərə inanarlarmış, həmin o dövrlərdə bir misafir Allahı olur. O İslama qədərki dövrdə, hansı ki insanların bütpərəsliyi etdikləri, bütlərə inandıqları bir dövrdə. Bu misafir Allahı qabağına gələn insanları, qapısına gələn insanları gətirərmiş, dünyanın ən gözəl nazı neymətlərini yedizdirərmiş. Ən gözəl, belə deyək də, işrət məclisi açarmış onların qarşısında. Son olaraq aparırmış, özünün çarpayısı varmış, ora uzadarmış. Adamın əyəqi ora uyğun gələndə, uzun gələndə əyəqini kəsərmiş. Gövdək də gələndə məngəniyə salıb dartarmış ki, o kravata uyğun gəlsin. Yəni, biz hər kəsi öz çarpayımıza gözəl, məcbur yerləşdirmək məcburiyyətində deyirik. Sənin çarpayına, sənin ruhuna, sənin evinə... Sənin qəlbinə kim yaxındırsa, ona yaxın durmalısan. Sən hansısa meyyarlara görə adam axtarmaq, bu artıq yanlış bir istiqamətdir, mən düşünürəm ki. Amma əlavə eləyə bilərik ki, bax, bu iki vəziyyətlər. Mən bilmirəm, bəlkə mən səhv deyirəm, mən bəlkə səhv düşünürəm. Çünki elan eləyə bilərik ki, belə bir bəy var. Yox, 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 o normal bir bəydir, o normal bir bəydir, öz ailəsini gedib istədiyi yerdə qura bilər. Sadəcə olaraq biz... Fiziki məhdudiyyətli insanların evliliyi ilə biz burada məşğul. Aynen, bəli, doğru. Biri fiziki məhdudiyyətlidir, digəri normal insan olaraq gəlirsə, fiziki məhdudiyyəti yoxdursa, gəlirsə, evlənirsə biz buna hədiyə bilirik. Aynen. Amma digər bir evlilik proqramı deyil ki, biz aynen. Fiziki məhdudiyyətli insanların bəli, marafonudur bu. Evlilik marafonu, hansı ki biz bunu təşkil edirik burada. Yəni, qarışdırmayaq bir-birinə. Siz dönən belə bir ifadə işlətdiniz ki, çox üzr istəyirəm. Reklamlar ama, reklamlardan dərhal sonra. Və qayıtmaq istəyirəm bizim məsələmizə. Siz deyin, yaxşı, deyin. Siz dünən çox gözəl bir məqama toxunmuşdunuz ki, nə var kimsə qol qaldırıb toyda oynasın deyə toylar olunur, hətta qohum evlilikləri ilə bağlı demişdiniz düzü. Və daha sonra bundan əziyyət çəkən cütlüklər olur. 24 saat çəkməyib, düzdür mü? Elçi gəlmişsiniz və evlənmə münasibətindən gəlmişsiniz, amma bir neçə dəfə danışmaq şansınız olub, bugün bir-birinizi anlamırsınız. Bəli. Yəni, düşünün, bu evliliyin sonrasında nələr baş verə bilərdi? Əgər insanlar belə bir addıma atırlarsa, öncə düşünməlidirlər ki, mən həqiqətən də bu evliliyi davam elətdirə biləcəmmi, bir-birimizi anlaya biləcəyimmi? Yəni, bura gələndə valideynlər də danışmalıdır, Nübar xanım icazə verməlidir ki, Raqif Yazgülnə danışsın, söhbət eləsin. Bir-birlərini anlayırlarmı, başa düşürlərmi? Ən azı burada olduqları müddətdə bir-birlərlə danışsınlar. Bəli, ki daha sonrakı peşmançılıq fayda verməz. Bəli, yəni Nübar ana, bunu da düşünmək lazımdır. Bayaq kişi ilə nəsə belə agresiv danışırdın elə bil ki, reklam arası nəsə belə, hə, nə deyirdin? Deyir. Tam bildirim, çatdırım. Deyir. Bu dünən telefon məsələsi olanda elə bilmən deyən
deyən kimdirsə düz idi. Mən də evdə yoxam, tutaq üzr istəyirəm, yoldaşım da yoxdur. Bu közdədir, bir zəng elədi, nəsə bir vacibdir. Bunu da anlada bilmədi. Bunun sonrası peşmançılı böyük fayda verə bilər. Mən ona görə deyirəm ki, bu başdan peşman olunca, bu başdan çəkilsə yaxşı. Onda nəyə gəlmsən bura? Bəs mən bilmirdim, bəs mən belə olmağı bilmirdim. Dünən gəlib bilmişəm. Necə yəni, sənin oğlun bilirdi axı bu belədir yəni? Bu de... Zahar bəy elan edir ki, bizim qızımızın eşitmə və danışmaq qüsuru var. Yox, dedi ki, az eşitmə, danışması da biraz imkanlıdır. İmkandır. İndi danışdırım mən onu, baxın. Yəni, mən bunu, mənə bax, mən sənə dünəndən yox deyirəm, söhbət ondan getmir. Yəni, mən belə çox yönlü başlı başım yoxdur mənim də. Bir də gördüm, mən də belə çöndüm, bir də görsəm. Mən onsuz da, hələ ki, biz onu belə deyək də, əlində qalmamışıq ki, bu qızın fiziki məhdudiyyətləri var. Bu qızın biz üstündə əsə-əsə durmuşuq. Mən efirdən 50 dəfə elan eləmişəm ki, bu qız nitq qüsurludur, bu qızın eşitmə əngəllidir. Bu anonslarımız gedibdir, fiziki məhdudiyyətli insanlar gəlsinlər bura, söhbət ondan gedir. Ağsaqqal, sən indi dünən bura gəldiniz, dünən mənim məsələn deyək ki, sənin qızının belə deyək də, münasibəti də belə mənə qəribə gəldi. Yəni, mən gördüm ki, o nəsə belə bir narahatdır, narahatçılığı var. Gəlmə xatırı gəlmiş. Yəni, açığı bizə başqa bir problemini də dedi o. Dedi ki, deyəsən, övlad sahibi ola bilmir, mən istəyirəm ki, mən övlad sahibi olam falan. Yəni, mən damarım nədə tutdu, biz kömək eləyərik ya, problem yoxdur. Yəni, imkansız ailələrə biz bu baxımdan hər dəfə kömək eləyirik. Amma qapıdan içəyə girən kimi birinci o problemin ortaya qoymaq, sonra bu məsələyə gəlmək məsələsi. Yəni, gəlmisən Yazgülə görə. Yazgülün anasına görə bu insanlarla söhbət eləməyə. Gəlməmsən ki, birinci öz dərdini danışmağa. Yəni, birinci adam onu deyər, ondan sonra keçər bu qısa məsələyə də. Yəni, pozuluşmaqdır, bizim də ortaya qoyacağımız çox şeylər var ki, deməyə. Yazgül, sən məni eşidirsən? Eşidirsən məni? Nə qədər eşidirsən? Möhkəmdir. Yavaş eşidirsən. Sənin Raqifdən xoşun gəldi. Gəldi yoxsa yox? Mən çox danışdım. Nə? Çox danışdım. Çox danışır. Sənin başına da çox danışır. Məlim, çox danışmamın səbəbkarı odur ki, ağa, hər şey qaydasında olsa az danışıram. Allah ki, mən heç çox danışmaq mı? Qaydasında olmayan nədir? Qaydasında olmağın gözləmə, Rafiq. Qaydasında olmayan nədir? Çünki deyəcək ki, mənim tanışqamı ütülə, sən hələ birinci, sən birinci evlənməmisən, bax, mən bir şey deyim, əvvəla sənə mən təşəkkür eləyirəm. Çox sağ ol, gəlişinə görə, ailənə təşəkkür eləyirəm, sənə təşəkkür eləyirəm, yəni doğmalarına təşəkkür eləyirəm. Baxın, əgər mən yenə deyirəm, biz niyə burada bunu eləyirik, açırıq, müzakirə eləyirik, bəlkə insanlarda başqa bir fikir formalaşa bilər. Amma bayaq mən sizə söylədim, siz də mənə onu demək istəyirdiniz əslində. Yəni, bax görürsünüz, 3 günün içərisində böyük bir fəlakətin qarşısı alındı. Bəli. 3 günün içərisində. Amma dalda da olsaydı. Alacaqlar, gətirəcəklər. 1-2 aydan sonra deyəcəklər ki, qardaş, bilirsən nə var? Bu nə idi bizim başımıza gəldi? Deyilmi? Bunun müzakirə olunmasını, burada müxtəlif insanların rəy bildirməsi, fikir səsləndirməsi çox önəmlidir. Mən gəlişinizə görə təşəkkür eləyirəm sizə. Çox sağ olun. Həqiqətən də var olun ki, siz bu addımla gəldiniz. Amma gəlmək çox gözəl, amma məqsəd yanlış idi. Məqsəd yanlış idi. Hə, yəni məqsəd yanlış idi. Yazgül, bu insanla səninki tutar mı bir yerdə? Alınar mı yoxsa yox? Niyə alınmaz? O man qoymam. Aha. Nə deyir? Kim? Hə. Deyir ki, oğlan deyib ki, ayağa durmalıydı. Hə, sən demisən ki, o niyə ayağa durmayıbdı mən içəri girəndə? Bəs nə? Yox, yox, onlar onu deməyib ya. Hə. Bax, görürsünüz, indi hələ biz burada, biz başa düşmürük ki, söhbət nədən gedir. Sabah nə olacaqdı, qardaş? Hə? Sabah necə olacaqdı? Yox, yox, nəyin cüməsi? Bax, mikrofonu al, mikrofona danış. Uzar müəllim, mən bir söz deyim sizə. Düzdür, mən burada yaşca hamudan balayacağım, amma
Mən ömür boyu Allah haqqı kimisə qəlbin qırmağa həvəskarı olmamışam. Bilirəm əzizim. Amma mənim də düzdür, bəzən yerdə qəlbim qırılıb da. Allahın dostu, heç kimin qəlbini də qırmamışam. Çünki Allah özü deyir ki, mən axtıran qəlbi qırıqların yanında axtarsın. Ona görə mən bu sözün qabağında mənə yaraşmaz ki, kimisə qəlbin qırıb. Sadəcə olaraq mən fikrimi dedim. Yəni mən açıb bu başdan dedim ki, sabah birim siz mənə deməyəsiniz ki, Raqib, sənə ayıb olsun. Bax, şərtləri demədim, bu gün də deyirsən ki, bizim gücümüz tutmur. Bəli. Şərtlərin nə idi? Anana qulluq eləmək, evdə yemək pişirmək. Bəli, mən də yol gedirəm, maşın sürürəm. Mənə də indi zəng gələ bilər ki, Raqib, qonağam, bu gün sizdə. Mən də elə bir rayonda olaram ki, gələmirəm, məcburam. Yaxşı, indi gəlin bu tərəfini danışaq. Bunu bildim. Şərtini başa düşdüm. O, Qazan xan kinosunda var, deyir, atam oğuldan öyrənər, yoxsa oğul matadan öyrənər. Bəs yaxşı, elə oğullar var ki, elə o şərtlə alır, gətirir evə, amma 3 gündən sonra görürsən, qadın deyir ki, bir sənə var, biz bir evdə yaşaya bilməri, çıxır gedir. Hər şeyi yaradan sənsən, sən şərt qoymamalısan, sən o abu havanı yaratmalısan. Sən gətirdiyin qadına elə bir saygı, elə bir sevgi, elə bir hörmət qoymalısan ki, o da sənin anana o hörməti qoysun, o da sənin ailənə o hörməti qoysun. O da o xörəyi sevə-sevə sənə bişirsin. Zəhər kimi bişirib qoymasın ki, ala zəhərlən. Bişirsin, qoysun ki, ala ye, qarnın doysun. Çox sağ ol desin. Yəni, bu şərtlə sən kimin qapısına getsən, hətta fiziki əngəlli olmayanın qapısına da getsən, sənə o qızı verməzlər. Çünki deyəcəklər ki, mən kötan vermirəm, paltar yuyan maşın vermirəm, qab yuyan maşın vermirəm, qulluqçu vermirəm, xidmətçi göndərmirəm. Yəni, mən cəmaat evində qızını böyüdür ki, getsin haradasa. Bəli, gedər eləyər. Əgər o elə bir ananın qızıdır ki, o gedər bişirər də, düşürər də, yeyər də, yuyar da. Amma mənim şəxsən qapıma kimsə gəlib bu sözü mənim qabağıma şərt qoysaydı, deyərdim şələ şülfəyini də yığışdır, o qapı o da sən. Zarman, düz deməsi anlayıram, başa düşürəm. Amma bu nə şərt? Bir dəqiqə, ən azından burada bu nə şərt? Bəli, sən aldıqdan sonra mənim qızıma hörmətlə yanaşacaqsansa, saygı ilə yanaşacaqsansa, sən bir insan gətirdiyini evində dərk eləyəcəksənsə, o hörməti ona qoyacaqsansa, bəli, mənim bəli. Qızım onu eləməsə, onun gözünü mən basıb deşərəm. Bəli, mən özüm basıb çıxardaram. Amma düz yoxsa ki, sən mənim qapıma girən kimi, sən paltar yuyasan, qab yuyasan, yemək pişirəsən, yoxsa yox, bu nə şərt? Zarmanım, siz mənə düzgün başa düşmədiniz, mən bir dəqiqə sözümü izah eləyim. Yox, elə deyim, mən dedim, mən də bir kəlmə danışdım, sözümü deyim. Yəni, bu da qadın xələ, hər xal qadın işi görsə də, yeməyi bişir, işləyir, məsələn, çay qoyu içdi, ay sor. Mən də yəni ki, mən də iki xəlayım da, mən də istəyəcəm. Aha, bu insan mən belə deyir, yəni, yemək mənə verə bilmirsə, çay verə bilmirsə. Bu, sən nə bilirsən ki, o sənə çay verib yemək verə biləcəkdir, yoxsa yox? Lab, hər hansı iş olur olsun, axı, hər bir işin öhdəsinə gəlmək lazımdır, paltarı yumaq var. Qardaş, sən bilirdin də, hansı qapıya gəlirsən? Qardaş, xətirinizə deyim, fikiriniz belə etsə, 9 min əhalinin qarşısına niyə çıxdınız? Niyə çıxdınız 9 min əhalinin qarşısına? Əgər bu tuxu sizə yox idisa, bu riskiyə girə Ay xanım, var, mən nə deyirəm, yalnız ki, normal danışdı bu insan, macələsindən eşitsin, normal danışdı, mən gözümüzdə almasam, bu boyda xalqın qabanda söz Ay qardaş, sənin qarşına heç kim məqsəd qoymuyor, və bu qızı mütləq almalısan? Hələ gör o qızı sənə verən var, yoxsa yox? Yox, şükür Allahım, mən də yanıya hər qızı almaram ki. Mən də başa düşürəm, mən də hər qızı almaram. Mən də istəyirəm ki, öz mən normal adam, baba adam olsun ki, mən də məsələn ürəkli sözlə Yəni tamaşaçı da demək istədiyi odur ki, sən görürdün ki, bu efirdə bu qızın fiziki əngəli var, məhdudiyyəti var. Sən bunu bilə-bilə nəyə görə indi bu şərti deyirsən? Bilirəm, axı dünən də gördü, doç. Zarma, mən birincisi, biləyək, canlı efirə çıxmaq istəmədim. Niyə? Mən qoy açıq hamısın deyib. Ona görə ki, mən az da olsa, mən özü musiqisi olmuşam, toylarda geçmişim, efirlərdə də olmuşam, başqa yerlərdə də. Sadəcə olaraq, ona görə ki, mən istəmədim, kimsə məni görsün, yanına mənada. Əvvəlcədən, ilk öncədə istəyirəm ki, bu insanı danışam ki, görək, bununla mənim sözüm, xasiyyətim düz tutsun. Sən nə yaxşı ki, efirə çıxdın? Sən efirə çıxmasaydın? Biz daha başqa şeylər düşünəcəkdik. Nə yaxşı ki, çıxdın və hər şey belə oldu. Təbii ki, yəni ki, mən də istədim ki... Əzəl, sən tanıdın. Yox, yox, yox. Yox, baxın, baxın. Əvvəla oğlan çox yaxşı oğlandı. Mərfətli ailələri var, gözəl ailələri var. Dəyərli də oğlandı həqiqətən. Sadəcə olaraq Yazgülə bab deyil. Biz bunu anladık. Yəni, Allah səni öz işində xoşbəxt eləsin. Xoşbəxt eləsin. Biz qarşıda xəbərlərə baxacaq, xəbərlərdən dərhal sonra isə buradayıq. Mən
məncə heç vaxt itirməyək, deyilmi? Allah yolunuzu açıq eləsin. Sağ salamat gedin. Sağ olun, sağ olun. Sağ salamat. Bizdən dərhal sonra isə başqa bir ailəmiz var, hansı ki, o da evlənmək məqsədi ilə, amma Yazgül ilə deyil də özü, öz ailəsi ilə, anası ilə, atası ilə gəlib. İstəyirəm, dəvət eləyəm, dərhal keçək xəbərlərimizə. Baxın, bax biz buradan elan edirik, necə bir insandır, nədir və görürsünüz bunun hamısını. Gəlin zəhmət olmasa. Elçin, gəlin, xoş gəldiniz. Xoş gəldiniz. Xoş gəldiniz. Xoş gördük, xoş gördük, xoş gəldiniz. Gəlin, əyləşin zəhmət. O, 1963-cü ildə tibb institutunu bitirdi. 18 il sonra naməlum səbəblərdən vətəni tərk etdi. Taleyi qürbətdə də gətirmədi. Əczacı 82 yaşına qədər subay qaldı. Ömrünün son illərini Rusiyada qocalar evində yaşadı. Doğmaları niyə ondan üz döndərdi? Son nəfəsini vətəndə vermək istəyən sahibsiz azərbaycanlı kimdir? Birazdan. Mən istəyirəm o qızı dəvət eləyəm studiyamıza. Birinci gəlsin, studiyamızın bir abu havasına da girsin. Və 13 yaşlı qızdan söhbət gedir. Proqramımız başlayanda biz danışdıq ya haqqında. Ən az istəyirəm burada otursun və bir müddət burada adaptə olsun. Bəlkə o proses burada baş versə, həmən biz müdaxilələrimizi eləyək və fikrimizi səsləndirək. Maskadadır özü, gələ bilər. Yəni, gəlsin studiyamıza. Gəlsin. Keç, Ülvəmin yanında eləş. Hələ ki, Ülvican, o adaptasiya olsun studiyamıza. Söhbət indi də qoşulan insanlar varsa, bəli, biraz da bulurluyun üzünü. İndicə studiyamıza qoşulanlar varsa, onu söyləmək istəyirəm ki, hal-hazırda ekranlarınızda üzündə maska oturan insan məhz qeyri-adi, belə deyək də, qüvvələrlə danışdığını iddia eləyir, söylüyür. Çox MRT-lərə və kompüter tomografiyalarına gedib və beynində hər hansı bir ocaqların və yaxud da ki, hansısa nevroloji, nevropatoloji bir problemlərin olduğunu ortaya çıxartmayıb, həkimlər sağlam olduğunu söyləyiblər. Yəni, tibbi baxışdan tamamən keçib. Amma buna rəğmən, yenə də, bu proseslər onun başında hərlənir. Yəni, nə baş verir? Mən istədim studiyamızda olsun ki, bəlkə bu proses studiyamızda baş verər. Versə, biz anında digər mövzumuzu dayandırıb keçəcəyik bu məsələyə. Amma hal-hazırda ekranlarınızda siz görürsünüz bunların hamısını. Və mən fiziki məhdudiyyətli, evləndirmək istədiyimiz fiziki məhdudiyyətli insanlarla bağlı onu demək istəyirəm. Onların hər biri bu studiyada qoruma altındadır. Öncə Allahın qoruması altındadır. İkinci burada. Kimsə o insanlara qarşı, istər kişi olsun, istər qadın olsun, gələn tərəf olsun, heç kim onların, belə deyək də, zərrə qədər də qəlbinə dəyə bilməz. Çünki biz burada onların xoşbaxtlığı üçün çalışırıq. Nə zamana qədər alınacaqsa, o zamana qədər də gedəcək. Biz burada hansısa bir toyu göstərməkdən ötürü, bir xanayaxtı mərasimini göstərməkdən ötürü, nə isə göstərməkdən ötürü iş görmürük. Bu bizə maraqlı deyil. Mənim üçün maraqlı olan tərəfi ki, sağlam, təməlli ailə qurulsun burada. Sağlam, təməlli bir ailə. O ailələr ki, sabahlarım gəlib studiyada oturub, biz dağıldıq, ərim qaçdı, arvadım getdi, uşaqlarıma aliment vermir, biz bunları görə-görə gəldik. Biz bununla həm də bir sosial mesajımızı ötürürük cəmiyyətə ki, ailə qurduğunuz zaman bu şeyləri edin, soruşun, sorğulayın, həmən qızımızı verdik, getdi deyib
Nə var, nə var evinizdə bir zurna balaban səsi gələcək deyə boyları etməyin. Nələri etmək lazımdır? Tibbi araşından tutmuş, sağlamlığından tutmuş, analizlərindən tutmuş. Çünki nə qədər ailələr gəlib ki, yoxlatdırmadıq belə bir problemi vardı. Yoxlatdırmadıq, sən demə, narkomaniyadan əziyyət çəkirmiş. Yoxlatdırmadıq, sən demə, qızın psixoloji problemi varmış. Biz heç söhbət eləyə bilmədik, sən demə, bu şeylər varmış. Hər şeyi biz sizə, məhz bizdə bu nədən doğdu bu məsələ? Məhz bura gələn o yarım qalan, bir-birini anlamayan, tez dağılan ailələrin fonunda biz bunu düşündük ki, biz həmişə dağılmış ailələr göstərmişik. 10 ildir ki, bunu göstərir ki, ailə dağıldı, ailə yıxıldı, ər getdi, arvad qaçdı. Mən də işləmişəm bu mövzuları. Mən işləməmiş deyiləm, işləmişəm. Amma bundan sonra biz o mövzuları işləməyəcəyik. Bu proqramın hətta 1% reytingi olsa belə mən o mövzuları işləməyəcəyik. Çünki artıq yetər. Məncə bunu təqdim etdikcə, bunu sanki təbliğ eləmiş oluruq şuuraltı şəkildə. Sanki insanlarda birisiz biri gəlir, evdən qaçıb, iki nəfər onu dəstəkləyirsə, üç nəfər onun qarşı çıxırsa, iki nəfər də onu dəstəkləyir. Və bu görürlər ki, dağılmaq ərəfəsində olanları görür, aa, bunu dəstəkləyən də oldu. Demək, bunu eləmək olar. Üç nəfər adam dedi. Hansı üç nəfər adam dedi? O üç nəfər adam keçir, öz ailəsində də böyük problemlər olur. Yəni, bu şeylər artıq bir təbliğat maşınına çevrilir və ailə institutları dağılır. Ona görə də biz təməlli ailəni necə qurmaq lazımdır, onun kökündə nələr dayanmalıdır, istər psixoloji tərəfdən, istər tibbi tərəfdən. Ola bilər, mən çox danışıram bəzən. Əvvəla, mən danışmağı xoşlayıram, mən yaxşı danışmağı xoşlayıram, ona görə danışıram. Söhbət bundan gedir. Yəni, bizim hər bir danışığımızın altında bir mesaj var. Boş-boşuna çərənçilik etmirik biz burada. Söhbət ondan gedir ki, biz ailənin qurulmasının təməlində nələr dayandığını təbliğ etmək istəyirik. Söhbət bundan gedir. Çox gözəl nöqtəyə toxundunuz. Əgər bu sosial layihədirsə, sosial mesajlar verirsə və biz bugün dağılan ailələri nümayiş elətdiririksə, dağılan ailələrin səbəbində də təməldə insanların bir-birini yaxından tanımaması dayanır. Bəli, mən çünki gördüm ki, biz elə bil ki, nəticəni tətikləyirik. Elə keçən həftə bəli. Bir dələduz var idi, xatırlayırsa, bəli. Nə qədər insanlarla ailə həyatı qurmuşdu. Biz nəticəni baltalayırıq və bunun sağalan yeri hardadır? Sanki adamın başı ağrıyır, bir dənə spazmaqon atır, başın ağrısı kəsilir. Amma sən demə, başı böyrək verirmiş yeri gəlmişkən. Rəşad Çolanda studiyamızdadır, böyrək demişkən. Sən demə, baş ağrısını böyrək verirmiş, bunu sağaltmaq lazımymış. Başa düşürsünüzmü? Mən sağaldacağımız yerə daha gəldim. Bugün Azərbaycan yetərincə bir-birinə elçiləyən insanlar var. Bu bir mesajdır ki, kimlə qohum olursunuz, dairəsi öyrənməlidir. Bəylə gəlin bir-birini tanımalıdır, tibbi müayinədən keçirməlidir, psixoloji durumları yoxlanılmalıdır. Mən istəyirəm ki, Məlahət xanımın hal-hazırda xəstələrini dəvət edəyim. Deməli, İran qalmır, Turan qalmır, Özbəkistan, Orta Asiya ölkələri və digər ölkələrdən hamısına gəl bura, gəl bir idmançı çağırmışam mən bura. Nicat kickboksçudur. Nicat kickboksçudur və gör nə qədər medalları var. Bizim fəxrimizdir, qürurumuzdur. Çox təşəkkür edirəm gəldiyinə görə Nicat. Və mən Nicatın istəyirəm ki, siz onu tamamən sağaldasınız. Siz onu mənə sağlam qaytarasınız. Çünki bu sizdə mükəmməl alınır. Sizdən başqa heç yerdə alınmır. Baxın, mən sizə söz verirəm ki, həqiqətən də bu cür gözəl bir idmançını, bəli, fəxrimiz olan bir insana kömək edim və necə lazımdır o müalicəsini aparacaq. Həqiqətən də bugün bütün ölkələrdə mən deyirdim, dünyanı Azərbaycana gətirəcəm. Və bugün onu söz verirəm və eləyəcəm. Həqiqətən də bu həftə bir neçə ölkədən, bizimkilər İrana çox gedirdi, amma bugün mən çox sevinirəm qoyma ki, İrandan nə qədər xəstələrimiz var və saçları çıxıb. O xanımlar da onlar bura gələ bilmirlər, amma həqiqətən də bugün bizim klinikamıza bir çox ölkələrdən nümayəndələr gəlir. Bəli, bu gözəl bir şeydir. Çünki həm də tibbi turizmin Azərbaycanda inkişafıdır və pulların Azərbaycandan kənara çıxmaması deməkdir. Hər şeyin Azərbaycanda qalması deməkdir. Bəli. Yəni, niyə də özümüzdə qalmasın? Siz birbaşa dövlətə və xalqa xidmət edirsiniz bu əməlisə. Əvvəllər bizim Azərbaycanlılar gəlirdi, amma bu dəfə gələnlər sırf Özbəkistan vətəndaşı, Qazaxıstan vətəndaşı, İran vətəndaşı. Ona görə mən sizin verilişə və sizə də təşəkkür eləyirəm ki, bizi tanıtmaqda sizin də böyük rolunuz var. Eşq olsun. Reklamlardan dərhal sonra buradayıq. 13 yaşlı qızımız buradadır və 63-cü il, 81-ci ildən gedən Azərbaycanlı kimdir o? Kimdir o? Bunu biləcəksiniz. İlk hal-hazırda elə birazdan məhz bizim 13 yaşlı balamız haqqında danışacağıq. Hələ ki, belə bir
fərqli bir şey görmürəm mən, sakitçilik də hələ ki. Yəni şükür Allah'a ki hələ belə bir şey yoxdur burada. Amma olsa ən azı anında görəcək, hələ qarşıda bir yarım saatimiz var, biz də gözləyirik. Mən bayaqdan baxıram. Görürəm ki, hələ ki bir belə deyək də bir fərqli bir hərəkət yoxdur. Ən azından özü bir də hansı hallarda bundan qarşılaşır. Bəli, indi gözləyirik, biz də gözləyirik ki, görəsən bu studiyada olacaq. Biz onu məhz gətirməmiş ki, illah da bu adamda belə bir şey baş versin görək. Sadəcə olaraq təsadüf ola bilər. Hə, təsadüfən olsa mən dedim ona görə studiyada olsun ki, təsadüfən olsa bir görsün insanlardakı söhbət nədən gedir. Və mən gözləyirəm şəxsən bayaqdan. Sakit də hələ ki. Amma siz sakit dura bilmirsiniz bir yerdə, nə məsələdirsə. Hə? Hə canım? Xoş gəldin sən. Nətəşdən? Yaxşısan. Sən sağaldın? Məlahət bibi səni sağaldı. Hə? Biz ondan çox razıyıq. Bizim xəstəliyimizin qurd xəstəliyi var idi, əlamətləri var idi. Üzündə ləkə var idi, ağzından su gəlirdi, gecələr dişlərini qıcıdırdı. Onlar hamısı nə qədər prosedurdan sonra getdi bunlar? Bir aylıq prosedurdan sonra uca əlamətlər yoxdur. Eşq olsun! Ancaq hələ davam eləyəcək. Hələ davam eləyəcək, bəli, hələ davam eləyəcək. Mən təşəkkürümü bildirəm Mələt xanım. Ən əsası nəcisində də o qurdların tökülməyini gözünüzdə. Özünüz şahid oldunuz. Gördünüzmü ki, biz əbəs yerə təqdim eləmirik bu insanları sizə. Siz sağ olun, buyurun əyləşin. Gəl bura Əli Bala bəy. Nə tərsən? Şükür Allah razı olsun. Sənə mən burada nə demişdim biz qabaq-qabağa dayananda? Mənə dediniz ki, sağalacaqsan. Nə tər oldu? İndi yaxşı, Allah sizi qorusun. Sizə və sizin kollektivinizə. Təşəkkür edirəm, minnətdarım. Və səni dializdən. Rəşad Həkim. Rəşad Həkim. Və onun kollektivi, Vüqar Həkim, orada çox da həkimlər var. Hamısını nəzərdə tuturam, onun xadiməsindən tutmuş. Dializdən məni qurtardı. Bu, hər adamın işi deyil. Eşq hər olsun. Adamın işi deyil. İndi... Eşq olsun. Onları da həll eləyəcəyik. Bir dənə daşlar qaldı, dializə gedirdi adam. Dializə. Gedirdin mi? Fikirləşirdim ki, ömrümün axırına qədər. Gedirdin mi dializə? Bəli, bəli, dializə. Nə qədər müddətdir dializə getmirsən indi? Haradasa bir həftə var, 10 gün. 10 gündür dializə getmirsən. Biz bilirik ki, dializ gün aşırı olur. Həftədə 3 dəfə. 3 dəfə gedir. 1-ci, 3-cü, 5-ci, 2, 4, 6-cı günlər günə bağlıdır. Bax, bu dializdən olmasa qan həmən zəhərlənir və kreatin bədəndə qalxır və demək olar ki, insan məhvə doğru gedir. Amma adamı dializdən qutarmaq. Bu, hər oğlun işi deyil. Hər adamın işi deyil. Yəni, bu sənin işindir. Bu sənin işindir, doktor. Çox sağ olasın. Sağ ol, doktor. Allah canını sağ olasın. Valla, olanı demək lazımdır da. Adam eləyir deyirəm, eləyirsən deyirəm. Biz elənəni deyirik. Çünki bu göz qabağındadır. Bu adamın heç bir imkanı yox idi. Gəldi. Mən de sizin de məsləkdaşınızdır. Və öz də aktyordur. Öz də aktyordur. Harada işləmişsiniz siz aktyordur? Lənkəran Dövlət Dram Teatrı. Lənkəran Dövlət Dram Teatrında aktyordur. Adınız var mı bir əməkdar? Bəli, əməkdar artist. Əməkdar artist. Əməkdar artist. Əli Bala Əsgərov. 45 ildir orada işləyirəm. 45 ildir ki, Lənkəran Dövlət Dram Teatrında çalışır. Azərbaycan Respublikasının əməkdar artistidir. Və biz onu dializdən qutardıq. Şükür Allah. Çox sağ olun. Əyləşin studiyamızda. Sağ olun. Burada cavab deyəcəklərin var mı, doktor? Əstəfurullah, elə deməyin, əyləşin zəhmət olmasa. Deməli kim var? İbrahim. İbrahimin hipospadiyası var, amma əməliyyatlıq deyil. Hələ müşahidə eləyəcəyik. Gələcəkdə ehtiyac olsa əməliyyat olunacaq, amma belə əməliyyata ehtiyac yoxdur. Əli Niyaz da yeni xəstəmizdir. Mən sənə bir şey deyim. Bəli. Bax, hipospadiya, kriptarxizm, nə bilim, nə. Bunlar çox belə, sən mənim başımı belə şeylərlə qata bilməzsən, he? Yəni, bu kimi xəstəliklərlə, xırdapara şeylərlə sən mənim başımı qata... Əslində, hamısı ağırdır, hamısı məsrəflidir. Amma mən sənə bir böyrək köçürmə xəstəsi vermək istəyirəm. Ver. Xahiş eləyirəm. Yəni, daha böyük bir iş görək eyni zamanda. Zaten gördüyün işlərin çapı böyükdür, elədiklərinə böyükdür. Amma böyrək köçürmə, böyrək köçürmə də. Axı, bu sənin, demək olar ki, axı, bu sənin sənət əsərindir. Bu sənin əsərindir. Şah yəni, əsəri, bu sənin şah əsərindir də. Yəni, bunu sən o qədər mükəmməl eləyirsən ki, mən ondan çox kənarda qala bilmərəm axı. Valla, verin. Biz inşallah çox çalışacağım ki, gündünün yaxın yoldaşı, zaman. Anarı, Babəki, Sadiqi,
Şükür. Yəni gör nə qədər insanları sən bizə 4 dənə verirəmsən, 5 nəfər eləmisən. Amma bunu da 6-cı eləyək. 1 nəfər də olsun. Eləyək. Olar mı? Eləyək. Eləyək. Tamam. Təşəkkür edirəm sənə. Əyləşin doktorum. Buyurun zəhmət olmasa sizdə. Xəstəyədə baxaq. Mən Yox, bir saniyə. Mən istəyirəm Bərdədən gələn ailəni bir tanıyaq. Onlar da öz oğlanlarını gətiriblər ki, ailə həyatı qursun. Eşitmə və danışma qüsurludur. Canım, mikrofonu nə yaxşı saxlamısan əlində. Kəşki o mikrofonu ağzına tutub danışa biləydin sən. Kəşki. Amma bu da bir Allahın yazısı. Oğlunuz İrada xanım xoş gəldiniz. Elbrus bəy xoş gəldiniz. Mən yenə deyirəm bu qapıdan içəri gələn fiziki məhdudiyyətli olan insanlar hamısı bizim canımız, qanımız, doğmamızdır. Zərrə qədər də qoymaram ki onların başından bir türk əksiyi olsun. Zərrə qədər də qoymaram ki kimsə onlara yuxarıdan aşağı baxsın. O bura giriblərsə bu ailənin üzvüdürlər və bizim qardaşımız, bacımızdılar. Vəssalam. Bitdi. Biz Yazgülün də arxasındayıq sonuna qədər. Alınmadı o məsələ. Heç mən də istəmirdim alınsın sözün açığı başından. Niyə? Çünki bilirsiniz, insan özünə bab tapmalıdır. İnsan o zaman insandan tutur ki, insan onun yaşadıqlarını başa düşür. Qarşısındakı insanı dərk eləyir ki, bu nəyi çəkir, nə yaşayır, bunun dərdi nədir, dərdinin yükünün ağırlığı nədir. Ona görə söhbət bundan gedir. O çox nadir hallarda ola bilər ki, belə problemlər məsələn eşidən və eşitməyən insanlar arasında, yəni gərək o ailədə o eşitməyən insan o qədər sakit, dilsiz, ağızsız həm də xasiyyətcə olsun ki, amma burada Yazgülün öz xarakteri də var, öz emosiyaları da var, öz fikri də var. Mənim anam bayaq mənə yazdı ki, görürsən qız nə qəşək qərarını verdi, yox dedi. Olmaz dedi və eşitməyə, danışmaya adam qərarını dedi. Amma birinci ailəni də tanıyaq, çox üzr istəyirəm mikrofona. Elbrus bəy, xoş gəlmisiniz. Əyləşin, rica eləyirəm, əyləşin. Nə işlə məşğul olursunuz siz? Normalim. Yaxın saxlayın mikrofonu. Mən özüm fəhləşdirəm. Aha. Bu, əli belə olandan sonra götdüm, gətdim, məktəbə qoydum. Elə o vaxtdan da qaldım Bakıda fəhləçiliyə. 11-ci sinif qutardı, qoydum saç ustası yanına, onu da öyrəndi, bərbəriyi. Bərbəriyə qoydum. İndi bunlar üçün qız axtarmaq çətindir. Gedib kimin qapısını döyəsən, axtarasan ki, arada danışmayan, qüsurlu yana qız var. Çətib. Amma bizə, yəqin ki, işarət dilini bilən bilir. Bilirik, telefonunda bütün ölkələrlə danışır. Amerika ilə, Rusiya ilə, Türkiyə ilə, harada lal özü kimi insanlarla. Özü kimi insanlarla harada lal varsa, bizə də girir, tapır. Hamısından danışır. Bakı şəhərində mikrofona. Bakı şəhərindəki elə bil 90% mən tanımadığım yerlər, bütün yerlərdə ünsiyyətdə olur da hamı ilə. Aha. Lallana. Yəni siz istəyirsiniz ki, işarət dilini bilən bir qız olsun. Bir ayisə ol. Bilən bir qızla kənd biz Bərdə rayonunun Hacıbəyli kəndində yaşayırıq. Mənim də şükür Allah, şəraitim elədir ki, elə bir ki, Zdaniyadır kənddə. Tərənə xanımı bu həftə göndərəcəm inşallah Bərdəyə, gəlsin sənin evini də çəksin, olarmı? Elə bir ki, ora gələn xanım da heç balqondan aşağı düşməyə ehtiyac olmayacaq. Hətta. 5 otaqlı, hamamı, kuxunası, hər şəraitim. Bəh, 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 bəh. Elçiliyə gələn belə olar, Burada fəhləçiliyə eləyə onu yaratmışam. Bağım, ərik bağım, xurma bağım, hər bir şeyim var. Elbrus əmi, qüsursuz olmasa olar mı? Qüsursuz. Gəlin etmək, işarət dilini. Yox, yox, yox. Yox, danışa bilən qız da rüya istəyər gələr. Anlamayacaqlar bir-birini. 25. Onlar hiss eləməyəcək, o birisi nə hiss eləyir, o nə yaşayır. Elə biz də onu, derik danışan qız gəlir, onun valideynlər gəlir, o danışanda. Belə baxacaq görən nə danışır. Ay, sağ ol. Başa düşməyəcək aralarında nə danışırlar, nə xəbərləyir, nə göstərir. Qəşən dedi, qəşən dedi, xoşum gəldi ailədən. Qarməlim, həqiqətən elə. Əlbəttə, mən razıyam. Yəni, ürəyində xalqa alacaq ki, görəsən, məndən mi danışırlar, nə deyirlər, görəsən, bilirsiniz, gəlin yaralamayaq da qəlblərini. Düz, da, özümüzü bunlar düşünürdük ki, danışan olsun, biz də onu eşidək, çağıraq ki, ay qız gəl bura, nə bu belə. Gördük ki, alınmı. Bəs qoy ana da danışsın, bir arada İradə xanım da danışsın. İcazə verirsiniz mi sabah Tərənə xanım gələndə sizin evinizdə bir çəkiliş eləsin? Bərdəyə gəlirlər. Orada kiminiz varsa? Orada var da adam.
Hə, qoy orada bir görsünlər, baxsınlar, bir evə şəraitə də baxsınlar, görək nədir, nə deyil, bu qız hara gedəcək. İradə xanım, sizin deyək ki, fikirləriniz nədir? Bax, necə bir insan istəyərdiniz ki, gəlsin, necə bir insan qismətinizə çıxsın? Var elə mərəm keçəl günə qoyarsan məni da evə gəlir də var. Aydındır, gəliri var təbii ki. Ona görə də bax indidən qaynar xəttimiz ekranlarınızdadır. Yaz gülümüz burdadır. O da eşitmə, danışma, nitq qüsurludur. Onun 33 yaşı var. Əlinin neçə yaşı var əlinin?
22 yaşı var və 23-24 yaşına qədər olan insanlar bizlə əlaqə saxlasınlar, istəyirlər. Yəni ki, ondan yuxarı olmasın, yaş məhdudiyyəti burada var. Bunları biləsiniz deyə sizə çatdırırıq. Prime Hospitala bir daha bağlanırıq. Doktor, bitirdin mi sən? Bitirdim, bitirdim əməliyyatı. Bəni oturmuşsan orada, bitirdin dur ayağa da. Və inanıram ki, nəticə də yaxşı olacaq. Yo, axırıncı etaplar edirik. Axırıncı qalıbdı. Amma mən elə gəlir ki, bu çox çətin əməliyyat idi. Çünki adətən biz görmüşük ki, bu əməliyyatlar göz əməliyyatları çox az çəkir. Amma burada mən gördüm ki, hədsiz dərəcədə çox vaxt getdi. Düzdür. Bu ümumiyyətcə, gözün biz bu dəqiqə ən böyük bir əməliyyatını edirik. Yəni, göz dib əməliyyatını edirik, torqış əməliyyatını edirik. Və bu göz sahəsinin ən çətin, ən uzun çəkən bir əməliyyatıdır. Bəli. Təşəkkür edirəm. Bir daha Prime Hospitala canlı bağlantıdaydıq. Canlı-canlı əməliyyatı izlədiniz. Minnətdarlığımı bildirirəm Tural Qəlbinura və qayıdırıq mövzumuza. Qızım, mikrofonu götür zəhmət olmasa. İndi özünü necə hiss edirsən? Yaxşı. Yaxşısan. Nə vaxtdan başladı səndə bu kimi hallar? Yadımda deyil. Yadında deyil. Mikrofon daha yaxın saxla ağzına. Bu maskanın altından tut ki, qoy oradan səsin gəlsin. Aha, altına ver, aha. Yadında deyil. Yox. Birinci necə baş verdi? Birinci gördüm. Birinci kuklalarla oynayanda, cürbəcür adlar qoyanda danışmağa başladılar. Mən də elə bildim ki, kuklalar da canlı kimidir. Mən də elə bildim ki, kuklalar da canlıdır, kuklalar da danışa bilir. Ondan sonra atamla anama dedim, atamla anam inanmadı. Ki, elə şey yoxdur, kim deyirsə yalan deyə boş-boş söhbətlərdir. Yəni, sənə hər dəfə o kuklalar elə danışırdı, yoxsa? Yox, hər mənlə danışırdı. Sənlə danışırdılar. Nə deyirdilər sənə? Deyir ki, bu evə gəlmə. Sənə deyirdi. Hamısı deyirdi. Nə qədər idilər, neçə nəfər idilər məsələn? Kuklalarım çox idi, 5-6 dənə. Sizin düzürdüm. Sən onların danışdığını hiss eləyirdin mi, ağızlarını tərpətdiyini falan? Yoxsa sadəcə o səs gəldiyini hiss eləyirdin? Tərpədirdilər. Tərpədirdilər. Və sonra nə baş verdi? Sonra anamla atama dedim, inanmadılar. Ondan sonra bir gün dərs oxuyanda atam kuklanı gizlətdi, sincabdan çox qorxurdum. Ondan sonra dedilər ki, anamla atam gəl həyətə düşək. Həyətə düşdükdən sonra gələndə ayaqqabımı çıxardanda ayağımı itələdi. Bismillahirrahmanirrahim deyib, baxdım, bir də gördüm, mənə gülür. Axırda şkafın altından götürdüm, atam deyə axı ora qoymamışdım. Şübhələnməyə başlamışdı. Axırda atam dedi ki, mən yuxarı qoymuşdum, gizlətmişdim, ondan sonra da... Yəni, əşya qoyduqları yerdə deyil idi də, başqa bir yerdən çıxdı. Bəs onu ora kim qoymuşdu? Səndən başqa bacın qardaşın var mı? Yox. Tək uşaqsan. Başqa bəs dedilər ki, məsələn, səndən ərəbcə danışırlar, nə danışırlar, nə deyirlər sənə? Ərəbcə danışırlar, mən də danışıram onlar olanda, amma tərcüməsini... İndi artıq oyuncaqların simasında gəlmirlər də, özləri kimi gəlirlər, kimsə gələndə? Yox, oyuncaq. Yenə oyuncaq kimi gəlir. İndi nə kuklası kimi gəlirlər? Kukla qara saçlıdır, qara gözlüdür, qara koftan. Yəni o kukla evdə var, yoxsa yoxdur? Yox. Yoxdur evdə. Yəni, əvvəl oyuncaqlarım var idi, indi oyuncaqlar yoxdur evdə, amma oyuncaq formasında gəlirlər yenə. Onu səndən başqa kimsə görürmü, yoxsa? Yox, heç kim görmür. Başqa nə dillərdə danışırlar səndən? Sadəcə ərəbcə. Ərəbcə danışırlar. Yəni, sən aylanda, sən də onlarla o dildə danışırsan da, mən belə başa düşdüm. Aylan, sən heç ərəbcə bilirsənmi? Ərəbcə yox, yuxuya gedən kimi... Ona ərəbcəsini yazıram, ərəbcədə deyirəm, amma bilmirəm. Yazdıqların var mı indi sənin evdə? Evdə, hə. Dəftərimdə hamısını ərəbcə yazmışam. Gətirmisən mi bura dəftərlərini? Xeyr. Niyə gətirmədiniz ki, bəs? Kəşki yazdıqlarını gətirsəydin. İndi, məsələn, qələm götürsən, ərəbcə nəsə yaza bilərsən mi? Yuxuya gedən kimi yazıram. Bəs yuxuya gedəndə qələmi, vərəqi sənə kim verir? Qələmi, vərəqi mamam verir. Gözüm yolu məndə yazıram. Göz yumulu yazırsan. Ananın sənə verdiyi zaman o kağızları, sənin yazdıqlarını kiməsə oxutdurmusuz? Yəni, bir ərəb dilini bilən oxutdurmusuz? Nə deyib, nə yazmışsan orada? Hərflər, əlifbalar. Ancaq hərflərdir. Söz deyil, cümlə deyil. Xeyr, xeyr. Onlar tez-tez mi səni belə narahat eləyir, yoxsa? Məktəbdə, ən çox məktəbdə. Ən çox məktəbdə? Hə. Evdə daha çox olmur da, hə? Yox.
Məktəbdə olanda olur. Məktəbdə görmürəm, səs də eşitmirəm. Sadəcə təzyiqim qalxır. Ondan sonra yuxuya gedir. Məktəbdə ümumiyyətlə sənin savaşdığın kimlərsə olubmu? Məsələn, deyək ki, səninlə problemi olan uşaqlar, məsələn, belə savaşan insanlar. Olmayıbdır. Mən məktəbdə sənin görüntülərini gördüm. Orada sən deyək ki, anan üzün görünmədən səni çəkib. Amma məktəbdə müəllim öz dərsini davam etdirir. Mənə maraqlıdır, sənin bu halın müəllimə bir o qədər təsir etmirmi? Yəni ki, müəllim sənə bir yaxınlaşsın, nəyə görə bu şey baş verir deyə soruşsun. Mən onu səsli şəkildə əgər mümkündürsə təqdim eləyək, zəhmət olmasa. Çünki çox qəribə gəldi mənə ki, qız uzanıb danışır və valideyn də içəridə, amma müəllim də öz dərsini keçir və şagird də heç nə olmamış kimi orada dərsə davam eləyirlər. Mən istəyərdim o səsli şəkildə varsa verək. Görsənmir, üzü görsənən yeri yoxdur. Səsini verin, zəhmət olmasa bunu. Standart olaraq ön programda girəcəm. Punktun ölçüsü minimum. Necə punkt göstərdim? Mən onu sizə deyim. Minimum nə verirsən? Başlama göstərdim. Göstərdim. Punktun ölçüsü millimetrədə ifadə etməyə soruşmuram. Deyirək ki, mən bir şey soruşmaq istəyirəm səndən. Mənə maraqlıdır. Müəllim nəyə cəb belə bir gənədir qızım sənin bax bu halına? Hə? Niyə reaksiya vermir ki, aman sinifdə məsələn, bura kimsə gəlir, yıxılır, biz həmən qaçırıq üstünə, onu ayağa qaldırırıq. Bəs nəyə cəb sənə qarşı belə bir reaksiya var orada? Bilmirəm. Çox müəllimlər amma deyir ki, təzyiq qalxıbsa dərman ver. Dərman verəndə daha da qalxır. 256-ya qalxır, 290-a qalxır. Amma ağrım zadım yoxdur. Yuxuya gedəndən sonra qəribə bir şey görəm. 90 bu yaşda. Kim ölçüb o təzyiqi? Heç kəs ola bilməz. Təzyiq ölçən varmı? Ölçdüyü təzyiq varmı? Şəkillərdə çəkmişəm. Hə? Şəkillərdə çəkmişəm. Varmı o şeylər bizdə? Təzyiqin ölçdüyü yerlər? 296-ya. Verin zəhmət olmasa. Mən təşəkkür edirəm sizə, Zahur bəy. Mən bugün danışmamışam. Qoy sizə qısa bir informasiya verim. Bu uşaqla, yəni Azərbaycanın ən önəmli həkimləri, psixiatrları, psixoloqları və alim bu yaxında böyük bir alimlərdən biri Azərbaycanın özü şəxsən 2000 manat nəvacib qoydu. Davlenyasından şəxsən özü maraqlandı və Türkiyədə analizlər gəldi. Uşaq tamamilə sağlamdır. Rəy verildi. Amma o böyrəklər də yoxlanıldı. Hamısı normal haldır. 250. Tamam, mənim indi hal-hazırda 140-ın 100-ə təzyiqim var. Başım üstündə dayanmır. Rəyini deyirəm. 250-nin 200-ə necə qala bilər? Alimlərdir hamısı. Mən sizə deyim, mərkəzi, indi Azərbaycan iki böyük mərkəzi xəstəxanalarında, mən işləyirəm Respublika Diagnostika Mərkəzi, Mərkəzi Neftçilər Xəstəxanası. Yəni, məsələn, siz bu rəy verən həkimlər harada işləyir? Burada indi nə var ki, deyilə bilər? Sadəcə həkimlər dedilər ki, bizim adımız olmadı. Bilirsiniz, bir şey tapılmayanda... Həkim dedi, sonuncu həkim dedi ki, mən bunun sonuna çıxacağam. Yox, bu təzyiqdə nə qədər qalır? Bu təzyiq nə qədər qalır? Bəlkə simptomatik qəfil oynaya bilər. Təzyiq düşmür uzun müddət və onunla yaşayır. Uzun müddət düşmür. Yəni mən ailə bu mütləq bədxassəlik, hipertoniya dediyimiz bir xəstəlik olur. Yəni bunun da birincili, bunun da çox səbəbləri ola bilər. Böyrək üstü vəzinin bir patologiyası ola bilər. Digər amma adam MRT-dən keçib, MRT-nin kağızları var, doktor. Zahur bəy, baxın. Bunu araşdırmaq lazım. Bir mənalı şəkildə deyirəm, bu çox. Yox, indi tibbi həkimlər adətən çox dəqiqliyə daha çox meyillidirlər də. Yəni ki, bilmirəm, yəni psixoloqlar danışanda həmən onu psixologiya ilə bağlayırlar və hətta başqa-başqa məqamlar. Amma maraqlıdır ki, adam gətirib bura. Yəni hər halda sən onu mən çox istəyirəm ki, o həmin halda təzyiqi qalxanda video şəklində çəkilsin onun təzyiqinin qalxmağı. Deyəri onu dedərlər sizə Zahur bəy. Hə? Deyəri edərlər. Mütləq el eləsinlər ki, biz həmin anda onun doğrudan da 255-ini 200-ə qalxdığını görək. Yəni qolunda təzyiq ölçən və proses görünsün. Burada yanına qoyublar, biz bilmirik o rəqəm nəyə görə elə fırlayıb qalxıb. Bunu yəni həkimlər də ölçüb. Yəni onların da diaqnozlarında yazılıb hamısı. Sadəcə buna bir çarə tapmadıqlarına görə. Həkimlərin nə qəsahamaq olar mı?
İndi istəyərlərsə əlaqə saxlayın. Yəni mən çox istəyərdim əlaqə saxlamaq, çünki 255-in 210-a təzyiqin olması bunu həkimin normal qəbul etməsi. Normal qəbul etmir həkim, sadəcə normal qəbul etmir. Həkim bu deyir ki, baxın Ürfi bəy, biz də pasiyent qəbul edirik, doktor da xəstə qəbul edir. Biz də məsələn bir göndəriş verəndə altına imzamızı atırıq ki, yəni bunu Aygül Məlikova qəbul etdi, Rəşad Şolan qəbul etdi. Siz dediyiniz qızdakı hansı ki ruhi dispanserdən alınan kağızları mən təmiz kağızını görmək istəyərəm. Bir də mən isə o videonun təzyiq çəkilən vaxtı videosunu görmək istəyirəm. Onu da olur. Proses özü olsun. Ülvi, çox xahiş edirəm. Əgər bu 2 gün ərzində bu baş verəcəksə, bunu eləyin bizə göndərin. Zəhmət olmasa.